Real Təhlil və İnformasiya Mərkəzində Mişayın vaxtı başladı. Salam. Sadəcə Azərbaycandan, onun qazandığı uğurlardan, bu dövlətə istər daxildə, istərsə də xaricdə mani olan qüvvələrdən və təbii ki, yaradılan problemlərin səbəblərindən, sifarişçilərdən və icraçılardan danışacaq. Neçə illərdir ki, ideoloji informativ camiədə belə bir fikir aktualdır. Azərbaycanı istəməyən qüvvələr var. Azərbaycanı gözü götürməyən güclər, uğurlarımıza paxıllıq edən dövlətlər, qurumlar var. Yer gəlmişkən bu mövzuya real yenicə fəaliyyətə başlayanda biz də toxunmuşduq. Əslində, bəzən abovatil, məişət, mətbəx səviyyəsində ilə bu məsələnin mahiyyətinə varmışdıq. Axı, niyə? Niyə əngəl kələfi kimi adı çəkilən qoz-qocaman dövlətlər Azərbaycanın istəməz olsunlar? Gözləri bizi götürməsin. Bu nə məişət, mətbəx paxıllıq söhbətidir belə? Bizcə bu sualın doğru cavabı və anlaşılmasından çox şey, daha doğrusu, hər şey asılıdır. Deməli, dayanmadan, durmadan izah etməliyik, göstərməliyik. Əks təqdirdə ortada bir xalabacı söhbəti qalacaq. Və salam. Əvvəlcə, 4 vacib fakt barədə danışaq. Beynəlxalq hüquqda bunlar həll edici sayılır. Ölkələrin ərazi bütövlüyü və millətlərin öz müqəddəratını təyin etmə hüququ. Dövlət müstəqiliyi və vətəndaş müstəqiliyi, daha doğrusu, insan haqları. Bizcə, Azərbaycan bu 4 faktın süni qarşı durmasından ən çox əziyyət çəkən dövlətlərdən biridir. Və elə buna görədir ki, beynəlxalq hüquq Azərbaycanın ərazi bütövlüyünü tanıyır, amma eyni zamanda milli müqəddəratın təyin edilmə hüququndan Dağlıq Qarabağın erməni əhalisindən ibarət separatçılara dəstək vasitəsi kimi istifadə edilir. 30 ilə yaxındır ki, Azərbaycan beynəlxalq qanunların yaratdığı ziddiyyətlərə düzlənərək öz ərazi bütövlüyünün bərpası istiqamətində çarpışır. Qarabağ məsələsinin həllinin uzanmasının səbəbləri çoxdur. Amma bizə görə baza maniyəsi, baza əngəli budur. Bir az əvvəl qeyd etdiyimiz daha iki fakt isə dövlət müstəqiliyi və vətəndaşın insan haqlarının qarşı durdurulması ilə bağlıdır. Məsələ burasındadır ki, Azərbaycan dövləti güclənir, inkişaf edir, müstəqilik isə onun başlıca qüdrət səbəbinə çevrilir. Təbii ki, inkişafın davamlı və artan tempə malik olması üçün ictimai-siyasi sabitlik həll edicidir. Bəs bu zaman nə baş verir? Müxtəlif güclərin, müxtəlif dövlətlərin mayestroluğu ilə ölkə daxilində insan haqları vitrinə çıxarılır. Eyni ilə milli müqəddərat hüququnun qabardılması tək. Şablon belə olur. Daxildə qarşı durmalar yaratmağa təşəbbüslər edilir. Dövlət və vətəndaş bir-biri ilə və bir-birindən müstəqil olmaq mübarizəsinə girişir. Kimin qalib gəlməsindən asılı olmayaraq, zərbə dövlətə dəyir. Sadə izah bundan ibarətdir. Amma bu yalnız nəticədir. Bəs səbəb nədir? Niyə axı bu prium Azərbaycana tətbiq edilməlidir və o zəiflədilməlidir? Cavab sadədir. Azərbaycan Sovet İttifaqı dağılandan sonra, daha doğrusu 1993-cü ilin oktyabrından başlayaraq, öz kursunu birmənalı olaraq dövlət müstəqiliyinin dorağacına bağlayan çox az respublikalardandır. Qafqazda isə demək olar ki, yeganədir. Bu ölkənin qarşısına qoyduğu hədəf müstəqil dövlət kimi oturuşmaq, güclənmək, regional qüvvətə, qüdrətə çevrilməkdir. Enerji ehtiyatlarının, təbii resurslarının, nailiyyətlərinin düzgün istifadəsi ilə Avropaya, dünyaya çıxmaq, bütün ölkələrlə bərabər hüquqlu tərəfdaşlar kimi işləməkdir. Problem belə buna görə yaranır. Azərbaycanın təklif etdiyi yeni reallıq artıq dünyada mövcud olan qaydalar sisteminə, yumuşaq desək, korrektə, daha sərt anlatsaq, kökündən dəyişmək, bəzi hallarda isə ən azı enerji xəritəsini təzədən tərtib etməyi tələb edir. Bu isə dünyanın iqtisadi-siyasi bazarında yerini tutmuş, xüsusilə də Azərbaycanla hər hansı strateji müttəfiqlik kimi mənzil başını bölüşməyən böyük dövlətlərin marağında deyil. Onlar öz qazançlarını, öz iqtisadi-siyasi varidatlarını təftiş, kiminləsə illahda Azərbaycan kimi yeni müstəqil dövlətlərlə paylaşmaq arzusunda deyirlər. Onlara görə axı niyə Azərbaycan Avropada enerji təhlükəsizliyi kimi müqəddəratı məsələdə söz sahibi etibarlı dayaq olmalıdır? Özü də enerji təhlükəsizliyi ifadəsinin də dürüst anlaşılmasına ehtiyac var. Bu, heç də hansısa enerji daşıyıcısını, neft kəmərini, qaz borusunu post-patrul ovqatı ilə müşayiət eləyərək onları hər hansı terrorçudan qorumaq kimi qarovul gözətçi refleksi deyil. Qlobal mənada enerji təhlükəsizliyi dedikdə, bütöv dövlətlərin enerji müstəqiliyi, neft-qaz istiqlalından onların enerji bağımsızlığının təmin olunmasında Azərbaycan oynamağa başladığı roldan əjdahalarla baş-başa gəlməkdən söhbət gedir. Bax, budur əsas məsələ. Əhalisinin sayı 10 milyondan az, hərbi qüdrəti isə super dövlətlərdən geridə qalan Azərbaycan əhəmiyyətinə görə Avropada söz sahibi olur. Varlanır, qüdrətlənir.
özü də iddiasız, şantajsız, təhdidsiz, səmimi, istiqanlı məqsədləri ilə. Prezidentin Cənub Qaz Dəhlizi Şurasının 5-ci toplantısındakı çıxışından məhz bu məqamı açan hissəni təqdim edirəm. Cənub Qaz Dəhlizi enerji şaxələndirilməsi layihəsidir. Enerji resurslarının şaxələndirilməsi istehsalçı, istehlakçı və tranzit ölkələr üçün çox vacibdir. Və hesab edirəm ki, biz burada yaxşı balans tapa bilmişik. Yəni istehsalçı olan Azərbaycan və istehlakçı tranzit dövlətlər arasında. Maraqların balansı bu layihənin uğurunu şərtləndirir. Çünki biz bir-birimizin ehtiyac və narahatlıqlarını anlamağa çalışırıq. Çalışmışıq ki, bir-birimizi dəstəkləyək və zənnimcə bu işdə uğurlu olmuşuq və belə toplantıların əhəmiyyəti olduqca böyükdür. Çünki biz il ərzində görülən işləri nəzərdən keçirir, eyni zamanda gələcək addımlarımızı planlaşdırırıq və işimizin irəliləməsi məqsədi ilə il ərzində iki tərəfli və çox tərəfli görüş, məsləhətləşmə və konferanslar keçiririk. Cənub Qaz Dəhlizi enerji şaxələndirilməsi layihəsidir, çünki o həmçinin nəqliyyat marşrutlarını və mənbələri şaxələndirir. Azərbaycan Avropaya enerji resurslarının nəqli baxımından yeni mənbədir və təbii ki, yeni kəmərlər inşa etməklə biz enerji marşrutlarını şaxələndiririk. Yəni, bu tam şaxələndirilmədir. Əslində, bu, Avropanın enerji xəritəsini dəyişdirir və beləliklə, Cənub Qaz Dəhlizinin əhəmiyyəti artır. Əlbəttə ki, Cənub Qaz Dəhlizi enerji təhlükəsizliyi layihəsidir. Biz yaxşı anlayırıq ki, enerji təhlükəsizliyi olmadan milli təhlükəsizliyin təmin edilməsi çətinləşir. Enerji təhlükəsizliyi hər bir dövlətin milli təhlükəsizliyinin ayrılmaz parçasıdır və o dövlətlər ki, xarici enerji mənbələrindən asılıdır. Onlar əmin olmalıdırlar ki, bu marşrut dayanıqlı və uzunmüddətli olacaq. Onlar özlərinin gələcəyini və sənaye inkişafını planlaşdırmalıdırlar. Eyni zamanda, təbii sərvətlərlə zəngin olan istehsalçı dövlətlər etibarlı bazarlar olmadan öz məqsədlərinə çata bilməzlər. Beləliklə, bu enerji təhlükəsizliyi, enerji şaxələndirilməsi və geniş beynəlxalq əməkdaşlıq layihəsidir. Bugün toplantının formatı onu nümayiş etdirir ki, biz çox geniş beynəlxalq əməkdaşlıq formatını yarada bilmişik. Maliyyə qurumları, şirkətlər və ölkələrin bir amalı var. Biz bu layihənin reallaşdırılmasına inanırıq və hesab edirik ki, hər birimiz üçün bu uzun müddətli uğur hekayəsi olacaq. Azərbaycanın qaz ehtiyatlarına gəldikdə təsdiq edilmiş ehtiyatımız 2,6 trilyon kubmetrdir. Əlbəttə ki, Şahdəniz Azərbaycanın əsas qaz yatağıdır. Lakin eyni zamanda hazırda istismar prosesində olan digər yataqlar da var. Və düşünürəm ki, tezliklə biz Abşeron yatağından yaxşı nəticələr əldə edəcəyik. Əminəm ki, ən yaxın gələcəkdə biz oradan qaz hasil etməyə başlayacaq. Böyük qaz ehtiyatına malik Ümid, Babək yatağı və digər yataqlar da çox ümidvericidir. Ona görə də mən əminəm ki, Şahdəniz Cənub Qaz Dəhlizi üçün yeganə resurs mənbəyi olmayacaq və yataqlarımızdan nə qədər çox qaz hasil edilərsə, tərəfdaşlarımızı təchiz etmək və haqqında danışdığımız təchizat şəbəkəsini şaxələndirmək üçün daha çox potensial olacaq. Əlbəttə ki, enerji əməkdaşlığı layihələri digər sahələrdəki əməkdaşlıqda da çox mühüm rol oynayır. Mən xüsusilə nəqliyyatı qeyd edərdim. Bugün Azərbaycan Avrasiyanın nəqliyyat mərkəzinə çevrilir. Şərq, qərb, şimal, cənub nəqliyyat dəhlizləri bizim ölkəmizin ərazisindən keçir. Biz müasir nəqliyyat infrastrukturuna böyük həcmdə
investisiya yatırmışıq. Bakı şəhər limanı, Avropa ilə Asiyanı birləşdirən Bakı-Tbilisi-Qars dəmir yolu, magistral yollar, Xəzər dəniz gəmiçiliyi, hava limanları, bütün bunlar bizim neft və qaz satışından əldə etdiyimiz gəlirlər sayəsində mümkün olub. Beləliklə, biz gəlirləri əlavə gəlir gətirəcək və ümumi işə xidmət edəcək sektorlara yönətmişik. Çünki nəqliyyat layihələri, eləcə də enerji layihələri ölkələri birləşdirir. Ölkələr bir-biri ilə əlaqəli, qarşılıqlı şəkildə bir-birindən asılı olur və hər kəs mənfəət əldə edir. Ona görə də biz enerji təhlükəsizliyi layihələrinin faydasını digər sahələrdə görürük. Və əlbəttə ki, Azərbaycanın uğurlu enerji inkişafı bizə özümüzü dünyaya etibarlı ölkə, etibarlı tərəfdaş, xarici investisiyaları 100% qoruyan ölkə kimi təqdim etməyə imkan verib. Bizim enerji şirkətləri ilə bütün müqavilələrimiz parlament tərəfindən ratifikasiya olunur və qüvvəyə minir. Bu səbəbdən də investorlar 100% əmin olurlar ki, bu müqavilələrdə bir söz belə dəyişdirilməyəcək. Bu etimad yaradır. Bu həmçinin bizə digər sektorlara milyardlarla investisiya cəlb etməyə imkan verir. Azərbaycana yatırılmış investisiyaların ümumi həcmi 250 milyard dollara yaxındır. Bunun yarısı xarici investisiyalardır. Bu, bizə iqtisadiyyatımızı şaxələndirməyə, islahatları uğurla həyata keçirməyə, yaxşı biznes mühiti yaratmağa imkan verir. Dünya Bankının sonuncu Doing Business hesabatına əsasən Azərbaycan 25-ci yerdədir. Beləliklə, biz möhtəşəm uğur qazanmışıq və biznes mühiti nöqteyi nəzərindən 10 ən islahatçı ölkələrdən biriyik. Enerji resursları və gəlirlərindən düzgün istifadə sayəsində biz infrastruktura, sosial infrastruktura böyük həcmdə investisiya yatırmağa, əhalinin yaşayış səviyyəsini qaldırmağa nail olmuşuq. Ona görə də bu layihə bizim üçün, əminəm ki, hamımız üçün olduqca mühüm əhəmiyyət kəsb edir. Beləliklə, biz Prezident İlham Əliyevi, daha doğrusu Azərbaycanı dinlədik. Burada öz təvazökar iddiaları və tükənməz alicənablığı ilə ortada olan dövləti gördük. Bəs bu dövlət hansı ölkələrlə əməkdaşlıq edir? Əvvəlcə, kiçik bir təsnifatlandırma aparaq. Həmkarlarımın Avropa komissarı Günter Oettinger-dən gətirdiyi çıxarışlarla tam razıyam ki, Azərbaycan-Avropa İttifaqının strateji tərəfdaşıdır, şərq tərəfdaşlığı regionun mayakıdır, güclü artım tempinə malikdir və çağırışların öhdəsindən inamla gəlir. Avropa regionunun mühüm sərmayədarıdır. Avropa İttifaqı Azərbaycanın enerji təcrübəsindən yararlana bilər. Avropa İttifaqı enerji məsələlərində, məsələn, neft və qaz üzrə əməkdaşlığa sadiq olduğu qədər Azərbaycanın şaxələndirmə planlarını da dəstəkləyir və nəhayət Azərbaycan mühüm geosiyasi faktordur. Amma eyni zamanda qoca qitənin Avropa Şurasında Avropa İttifaqında təmsil olunan ayrı-ayrı nümayəndələri, müxtəlif dövlət və qeyri-dövlət qurumları Azərbaycanın daxili işlərinə qarışacaq həddə pozuculuq deyirlər. Deməli, Avropaya daşınan faydalara, mənfəətlərə baxmayaraq, rəqibi hər vəclə sıradan çıxarmaq, zərərsizləşdirmək kimi əbədi oyun qaydaları da qüvvətdədir. Baxmayaraq ki, Azərbaycan Avropanın elə öz təhlükəsizliyi üçün nəhəng inhisarçılarla rəqabətə girir və özü də bunu qəddar, amansız rəqabət qaydaları ilə yox, səmimi, sağlam yarış ruhunda edir. Energetika naziri Pərviz Şahbazovla Məşvərət Şurasının 5-ci toplantısı ilə yanaşı Azərbaycanın nüfuzu, risklər və İlham Əliyevin beynəlxalq rəqabət müstəvisinə təklif etdiyi yeni yarış əxlaqı barədə danışdıq. Prezident Cənub Qaz Dəhlizi Məşvərət Şurasının 5-ci toplantısının timsalında Azərbaycanın oynadığı beynəlxalq rol barədə soruşmaq istəyirəm. Bildiyiniz kimi, ümumiyyətlə, bütün bu böyük layihə, Cənub Qaz Dəhlizi Azərbaycanın təşəbbüsü nəticəsində ərsəyə gəlibdir. Və daha konkret desək, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin təklifi əsasında ərsəyə gəlib və uzun illər bu layihənin hazırlanması üzərində çox ciddi
beynəlxalq aləmdə, o cümlədən Avropa ölkələri ilə, Avropa İttifaqı ilə ciddi iş aparılıbdır. Və nəticədə müəyyən razılıqlar əldə olunubdur, investisiya qərarları qəbul olunubdur və Cənub Qaz Dəhlizi beləliklə Azərbaycanın həm təşəbbüsü, həm də ən fəal iştirakçısı olduğu bir layihə kimi həyata keçirilməyə başlayıb. Belə bu həftədə bu dəhlizin məşvərət şurasının 5-ci iclası keçirildi və bu iclas bir daha nümayiş etdirdi ki, məhz Azərbaycan bu layihənin həm ərsəyə gəlməsində, həm həyata keçirilməsində, həm uğurla hal-hazırda başa çatdırılması prosesində ən vacib ölkədir. Və bu təkcə Məşvərət Şurasının Bakıda keçirilməsi və yaxud da ki, Azərbaycanın bura sədrliyi etməsi və Azərbaycanın bu layihənin bütün segmentlərində iştirakı ilə təsbit olunmur. Bu, eyni zamanda Məşvərət Şurasının iclasının yekunu olaraq imzalanan birgə bəyanatda da öz əksini tapır və orada da qeyd olunur. Azərbaycanın bu layihə üçün strateji rolu orada təsbit olunur. Cənab Nazir, bu toplantıda və ətraf həndəbər müzakirələrdə dəhlizlə bağlı üzləşdiyimiz problemlər, xüsusilə İtaliya ərazisində rastlaşdığımız əngəllər də müzakirə olundu mu? Bəli, bilirsiniz, elə bu Məşvərət Şurasının əsas məqsədi də ondan ibarətdir ki, bu layihə həyata keçirilməsi üzrə koordinasiyanı həyata keçirsin və ən əsası da üzləşdiyi problemləri müzakirə eləsin və onun həll yollarını tapsın. Sözsüz ki, İtaliya qismində Trans-Adriatik borusunun da inşası ilə bağlı məsələ diqqət mərkəzində idi və çox ətraflı müzakirə olundu. Bildiyiniz kimi, İtaliya hökumətinin nümayəndəsi də bu müzakirələrdə iştirak etdi və bu görüşün nəticələri bir daha nümayiş etdirdi ki, Trans-Adriatik boru layihəsində, yəni TAP layihəsində hal-hazırda işlər lazımı səviyyədədir və uğurla davam edir. Onun icra səviyyəsi bugün 85%-in üzərindədir və bu da çox böyük bir rəqəmdir və ən yekun olaraq da İtaliya hökuməti özü öz bəyanatlarında iki dəfə çox hər tərəfli dəstək verdi bu layihəyə. Ona görə mən düşünürəm ki, hal-hazırda hər hansı problemin olduğu haqqında biz danışmamalıyıq. Deməli, Cənub Qaz Dəhlizinin tam istismara buraxılması üçün qoyulan möhlətlə problemimiz yoxdur. Qrafik olduğu kimi qalır. İşlərin aparılması qrafiki 2020-ci ildə bitməlidir və bu gün də o hədəf dəyişmədən qalır. Bu indi bu yəni ki layihə bilirsiniz həyata keçirilir, çoxlu texnoloji məsələlər var, texniki məsələlər var. Güman edirik ki, dəyişiklik olmamalıdır. Bizim üçün 2020-ci il hədəf ili kimi qalmaqdadır. Cənab Nazir, Xəzərin hüquqi statusunun müəyyənləşdirilməsindən sonra yaranmış şərait bu proseslərə necə təsir elədi? Belə deyim ki, ümumiyyətlə Xəzərin statusu ilə qəbul edilmiş konvensiya tarixi bir sənəddir. Bu, 20 ildən çox aparılan danışıqların bir nəticəsidir, məhsuludur. Və sözsüz ki, bu konvensiya birbaşa da olmasa, amma artıq şərait yaradır ki, ölkələr Xəzər hövzəsində iki tərəfli əməkdaşlığı həyata keçirsinlər, müvafiq infrastruktur, hətta borularda tiksinlər. Ona görə bu konvensiyanın həm tarixi əhəmiyyəti, həm siyasi əhəmiyyəti, yəni 5 ölkənin bir araya gəlməsi və belə bir konvensiyanı imzalaması çox böyük əhəmiyyət kəsb edir və sözsüz ki, onun trans-xəzər borularının yaradılması üçün də təmin etdiyi zəmində, yəni onun ayrılması hissəsidir. Fəriz müəllim, bu Cənub Qaz Dəhlizi bugün Cənub-Şərqi Avropa ölkələrinə istiqamətlənib. Hər halda bizim məlumatımız bu qədərdir. Amma Məşvərət Şurasının bu dəfəki iclasının təkibinə nəzər salanda görürük ki, Balkan ölkələri var burada, Türkmenistan var və başqa Avropa ölkələri də burada təmsil olunub. Bu vəziyyət bizə belə deyim, əsas verirmi ki, 2020-ci il Cənub Qaz Dəhlizi üçün son tarix olmaya bilər? Yəni, genişlənmək ehtimalı, perspektiv baxımından soruşuram. Necə düşünürsünüz? Ümumiyyətlə, biz bu layihənin adına fikir versək, görəcəyik ki, bu Cənub Qaz
dəhlizidir. Bu dəhlizdir. Yəni dəhliz əslində bir çox imkanlar yaradır. Bir çox borular üçün şərait yaradır. O cümlədən interkonnektorlar yaradır. Əlbəttə ki, Cənub Şərqi Avropa ölkələri çox böyük maraq nümayiş etdirir bu layihəyə. Bundan başqa əslində bu layihənin Yunanistan və Albaniya üzərindən keçməsi eyni zamanda bir sıra Balkan ölkələri və konkret olaraq Xorvatiya, Montenegro, Bosniya, Hersegovina kimi ölkələr üçün çox konkret imkanlar yaradır. Hətta bu ölkələr artıq öz aralarında memorandum imzalayıb, demək müvafiq bir şirkət yaradırlar ki, daha sonra bizim SOCAR onlarla müqavilə imzalayıb, o layihənin gerçəkləşdirilməsi üzərində iş aparılsın. Bu haqda bizim bu ölkələrlə artıq demək uzun müddət ərzində apardığımız danışıqlar və razılaşdırmalarımız var. Bundan başqa bildiyiniz kimi Cənub Qaz Dəhlizi eyni zamanda interkonnektor vasitəsilə Yunanistandan Bolqariyaya demək qazın tədarük edilməsini nəzərdə tutur. Sözsüz ki, Bolqariyada öz növbəsində növbəti bir qaz ötürücü, bir qovşağı kimi ərsəyə gələ bilən bir ölkədir və Avropa İttifaqı da hal-hazırda Bolqariyanın daha bir qaz hubuna çevrilməsinə öz səylərini yönəldib. Yəni ki, bir sözlə Cənub Qaz Dəhlizi bundan sonra da demək digər ölkələrin bu layihəyə qoşulmasına çox ciddi şərait yaradır. Onu da deməliyəm ki, Cənub Qaz Dəhlizinin texniki imkanları da buna yol açır. Bütün Cənub Qaz Dəhlizinin bütün segmentlərinin iki dəfə artırılmasına imkan var. Yəni, texniki imkan var. Və məhz ona görə də biz son illər müşahidə edirik, hər il yeni ölkələr qoşulur Cənub Qaz Dəhlizinin Məşvərət Şurasına. Elə bu il qoşulan ölkələrin arasında Serbiya, Macaristan, San Marino vardır və Türkmənistan artıq 2 ildir ki, öz marağını nümayiş etdirir bu layihəyə və gəlib Məşvərət Şurasının iclaslarında təkcə iştirakla məhdudlaşmır, eyni zamanda çox böyük marağını orada nümayiş etdirir. Bu haqda öz çıxışlarında qeyd edir. Yəni, bilirsiniz, düşünürəm ki, bu infrastrukturu sıfırdan yaratmaq həqiqətən çox çətin idi. Çox çətin idi. Amma mövcud infrastrukturu inkişaf etdirmək ondan daha asandı, ona görə ki, artıq infrastruktur var. İndi bir çox ölkələrin marağına cavab verən bir şərait yaranmaqdadır və mən düşünürəm ki, bu Cənub Qaz Dəhlizinin ikinci mərhələsi də mütləq olacaq. Avropada qaza tələbat artır və bu vəziyyət şübhəsiz ki, həm enerji təhlükəsizliyini, həm də enerji şaxələndirilməsini bir zərurət olaraq önə çəkir. Avropa üçün son dərəcə ciddi strateji əhəmiyyətə malik bu həssas məsələdə Cənub Qaz Dəhlizi hansı rol oynayır? Həqiqətən də, bəli, Avropada qaz ehtiyacı artmaqdadır. Bundan başqa Avropanın öz qaz resursları azalmaqdadır. Yəni, bu artıq bir yeni bir zərurət yaradır ki, Avropa yeni qaz tədarükçiləri axtarsın. Amma Avropa üçün, bilirsiniz, enerji təhlükəsizliyi və mənbələrin şaxələndirilməsi çox vacibdir. Bu, hətta onların qanunvericiliyində də təsbit olunubdur. Üçüncü paketdə bu öz əksini tapıbdır. Və məhz buna görə də Avropa yeni mənbələrə çox böyük maraq göstərir. Və bu nöqtəyi nəzərdən mən düşünürəm ki, Azərbaycan məhz Avropa üçün enerji təhlükəsizliyini yeni mənbəyin təklif edilməsi prizmasından çıxış edir və ona görə də Avropa buna çox böyük maraq göstərir. Düşünürəm ki, burada maraqlar üst-üstə düşür və Avropa ilə gələcək əməkdaşlıq üçün də böyük perspektiv yaradır. Fərzi müəllim, indi informasiya ilə məşğul olan adamıq, ora-bura baxırıq, Azərbaycana dörd gözlə baxan ölkələri də, onların qısqancı oponentlərinin də üslublarını bilirik. Məsələn, belə bir düşüncə tərzi formalaşır ki, Avropa ölkələrinin qaza tələbatı təxminən 500 milyard kubmetrdir. Avropa üçün 16 milyard kubmetrlik
qaz heç də vəziyyətdən çıxış yolu deyil. Bu fikirlər nə dərəcədə əsaslıdır? Bir sıra ölkələr var ki, doğrudan da onların güclü tərəfi həcmdir. Onlar böyük həcmlər təqdim edirlər Avropa bazarı üçün. Azərbaycanın güclü tərəfi isə bu mənbəyin şaxələndirilməsidir. Və enerji təhlükəsizliyi üçün hər iki amil vacibdir. Həm həcm lazımdır, həm də mənbəyin şaxələndirilməsi. Ona görə mən düşünürəm ki, biz digər qaz tədarükçüləri ilə müqayisədə rəqabətə girmirik. Əslində, biz demək olar ki, hərəmiz öz Avropaya, Avropanın ehtiyacı olan məhsulları təklif edirik. Kimsə həcm, kimsə şaxələndirmə və enerji təhlükəsizliyi. Ona görə bu haradasa üst-üstə də düşür. Türk axını ilə bağlı soruşmaq istəyirəm. Türk axını və TANAP. Hər iki layihə qardaş Türkiyə vasitəsilə reallaşır və hər ikisi eyni bazarlara yönəlib. Dost ölkələr, rəqib layihələr. Siz necə qiymətləndirirsiniz bu şəraiti? Hər bir ölkə öz ehtiyaclarına görə, iqtisadi inkişafına görə, öz əhalisinin rifahının yaxşılaşdırılmasına görə öz enerji təhlükəsizliyini təmin etmək istəyir və buna hörmətlə yanaşmaq lazımdır, bu bir tərəfdən. Digər tərəfdən isə biz təklif etdiyimiz həcmlər və həm mənbə, həm də ki, demək, marşrutların şaxələndirilməsi həqiqətən də enerji təhlükəsizliyinə birbaşa xidmət edən, belə deyək, amillərdir. Ona görə də düşünürəm ki, bu bütün layihələrə yer var və Türk axınına gəldikdə mən özüm şəxsən Türk axının açılışında da iştirak etmişdim. Yəni, ümumiyyətlə bu layihələrə həm də Azərbaycan, Türkiyə, Rusiya əməkdaşlığı prizmasından baxmaq lazımdır. Bilirsiniz ki, bizim Rusiya ilə də enerji sahəsində əməkdaşlığımız var və hətta Türkiyə arasında fəaliyyət göstərən STAR, demək, neft ayırma zavodu üçün Rusiya neftinin tədarük edilməsi haqqında razılaşmalarımız da var. Yəni, bu bir növ, bir yeni bir əməkdaşlıq formatı kimi mən bunu görürəm. Cənab Prezident Amerika Birləşmiş Ştatlarının Cənub Qaz Dəhlizinə siyasi dəstəyini təşəkkürlə qiymətləndirdi və bunu biz artıq neçə müddət hiss edirik. Cənub Qaz Dəhlizinə Birləşmiş Ştatlar güclü siyasi dəstək verir. Bunu ona görə eləyir Ağayev ki, Avropanı bir növ qaz asılılığından xilas eləmək istiqamətində atan addımdır. Bu məqsədlə Şimal Axını 2 və buna bənzər digər layihələrə qarşı çıxır. Başqa bir tərəfdən də Vaşinqton Avropanı LNG-lərlə təmin edir. Qaz bazarının vəziyyətinə dair fikirlərinizi bilmək istəyirəm. Həm də bu fondakı ümumiyyətlə sizcə boru kəmərləri ilə yoxsa LNG-lər şəklində qazın nəqli daha aktual olacaq? Sonuncu verdiyiniz bu sual boru və yaxud da ki, demək, LNG. Bu ən, indi belə deyim, çox verilən suallardan biridir və bunun cavabı da deyək ki, sadə deyil, kifayət qədər mürəkkəbdir. Hər növün, belə deyək, üstünlükləri və çatışmayan cəhətləri var. Boru elədir ki, konkret ölkələri, regionları bir-birinə bağlayır, uzun müddətli demək, öhdəliklər yaradır. Tədarükçü bir növ istehlakçıdan asılı vəziyyətə düşür. İstehlakçı tədarükçüdən bir asılı vəziyyətə düşür. Bəli, bir növ birləşdirir. LNG tədarükündə də müəyyən texnoloji çətinliklər var. Əvvəla, demək, onun üçün müvafiq terminallar qurulmalıdır ki, təbii qazı maya halına gətirməkdən ötürü, sonra onlar tankerlərə yüklənir. Tankerlər yenə də yaxınlaşanda sahilə daha bir terminal lazımdır. Yenə də o maya şəklindən, deməli, quru qaz şəklinə çevrilməlidir. Daha sonra, demək, o mövcud borulara verilməlidir və s. Yəni, bu da asan bir proses deyil. Bugünkü gün üçün, belə deyək, infrastruktur olmadığı halda kifayət qədər qəliz və bahalı bir proseslərdir. Və ona görə də, yəni, artıq yerində olan, inşa edilən və fəaliyyətdə olan borularla rəqabət aparmaq düşünürəm ki, bu layihələr üçün asan olmayacaq. Təşəkkür edirəm Pəriz müəllim.
vaxt ayırdınız və bizdən ötürü çox maraqlı olan suallar ilə maraqlı cavablar verdiniz. Təşəkkür edirəm, çox sağ olun. Azərbaycanın məruz qaldığı təzyiqlərin səbəblərini izah eləməyə də davam edirik. Qaldığımız yerə qayıdıram. Dünya bazarının köhnə sahibləri, beynəlxalq dəllallar, piştaxtaya görə haqq qalan stariklər yeni, daha təmiz, daha sərfəli və daha ədalətli Azərbaycana təzyiq göstərir və sıxma boğmanı getdikcə artırırlar. Təzyiqin hədəfi ümumiyyətlə Azərbaycan, xüsusiyyətlə isə prezidentdir, İlham Əliyev. Nə xaricdən, nə də daxildən hər hansı təzyiq, təhdid və şantaj yolunu qəbul etmədiyini və etməyəcəyini dəfələrlə ən müxtəlif tribuna yüksəkliklərindən bəyan edən lider. Azərbaycanın zəifləməsini istəyən qüvvələrə zəif başçı lazımdır. Onlara elə bir menecer lazımdır ki, asanlıqla idarə edilsin. Onunla ən aşağılayıcı tərzdə, alçaldıcı tonda, hətta kapitulyasiyaya bərabər ağır şərtlərlə danışa bilsinlər. Bax, elə buna görədir ki, Azərbaycanın neçə illərdir qan damcıladan Qarabağ problemi həll edilmir. Çünki Azərbaycan ərazi bütövlüyünü 100% çatdırarsa, gücü daha 20% artacaq. Bu əlavə rezervlər, əlavə üstünlüklər, əlavə imkanlar demək olacaq. Azərbaycan qlobal oyunçuların rəqibi kimi daha qüvvətli olacaq. Ona görə də Qarabağ probleminin həlli uzadılır, mane olunur, əngəlləndirilir. ATƏT-in Minsk qrupundakı zavallı və dişsiz diplomatiya tərəfdaşlarından fərqli olaraq, Azərbaycan beynəlxalq qanunların nəhayət komadan çıxacağı günü gözləyir. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev ilə söhbətimizi təqdim edirəm. Əvvəlcə, Cənub Qaz Dəhlizi ətrafında gəzintiyə başladıq. ATƏT-in Minsk qrupu həmsədrlərinin regiona növbəti və növbəki səfər üzərində dayandıq və nəhayət Misir inqilabına qədər gedib çıxdıq. Niyə Misir inqilabına? Ona görə ki, Hikmət Hacıyev Misir dövlətçiliyinin əsaslarını sarsıtmağa yönəlmiş Ərəb baharının, təhrir təlatümünün xaos müxalifəti inqilabı zamanlı Qahirədə Azərbaycan səfirliyində çalışırdı. Məncə, söhbətimiz Azərbaycana Ərəb baharını bayquş dimdiyində daşımaq arzusunda olanların menüsü üçün də maraqlı olmalıdır. Cənab Qaz Dəhlizi Məşvərət Şurası konsepsiyası Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin təşəbbüsü ilə yaradılmış bir formatdır. Yəni, bunun da mahiyyəti ondan ibarətdir ki, Cənab Qaz Dəhlizi prosesində iştirak edən, burada yəni istehsalçı, tranzit və istehlakçı tərəflər var, onların iştirakı ilə, həmçinin də bu prosesdə iştirak edən özəl şirkətlər var və onların da iştirakı ilə bir məşvərətçi qurum və format yaradılsın və bu əsnada da layihənin icra edilməsi ilə əlaqədar olan məsələlər ətraflı şəkildə müzakirə olunsun. Gördüyümüz kimi, Cənab Qaz Dəhlizi Məşvərət Şurasının təşkil edilməsində bizim əsas tərəf müqabillərimizdən biri də Avropa İttifaqıdır. Bu, Avropa İttifaqı ilə Azərbaycan arasında olan enerji sahəsindəki strateji dialoqunda təcəssümüdür ki, Avropa İttifaqının komissarı Günter Oettinger də məhz bu məqsədlə Azərbaycanda səfərdə idi. Dövlətimizin başçısı orada çıxış etdi və Azərbaycan Respublikasının enerji strategiyası və Cənub Qaz Dəhlizinin inkişafı ilə əlaqədar baxışını bir daha təqdim etmiş oldu. Həmçinin də Avropa İttifaqı nümayəndəsi də çıxış edərək Azərbaycan Respublikasının ümumiyyətlə bu konsepsiyanın inkişafında rolunu, Avropanın enerji təhlükəsinə verdiyi təsirini qeyd etmiş oldu. Ümumiyyətlə, biz həftə ərzinə baxsaq, Müşahim mənim, bu Avropa İttifaqı-Azərbaycan əlaqələri nöqteyi nəzərindən, həmçinin də digər tərəfdaşlarımızla əməkdaşlığımızın inkişafı baxımından xüsusi əhəmiyyət kəsb edir. Cənub Qaz Dəhlizi Məşvərət Şurası çox vacib bir formatdır, mötəbər formatdır və həmçinin də biz burada görürük ki, bu layihəyə yeni maraq göstərən tərəfdaşlarımız da yaranır və onlar da hansı ki əvvəllər iştirak etməmişdilər, onlar da bu tədbirə qatılırlar və bu da Cənub Qaz Dəhlizi konsepsiyasının coğrafiyasının genişlənməsinin, ona artan marağın da genişlənməsinin bir nümunəsidir. Avropa İttifaqı ilə Azərbaycan arasında enerji dialoqu ilə bərabər nəqliyyat dialoqu konsepsiyası da inkişaf edir. Bu da dövlət başçımız tərəfindən qoyulan nəqliyyat strategiyamızın, nəqliyyat diplomatiyamızın tərkib hissəsindən biridir. Yəni heç də təsadüfü deyil ki, Avropa İttifaqı məhz Azərbaycan Respublikası ilə nəqliyyat sahəsində dialoqa başlayır və bunu aparır. Bundan irəli gəlir ki, Azərbaycan Respublikası regionun nəqliyyat qovşağı və mərkəzi kimi qəbul olunur. Azərbaycan Respublikasının bu sahədə oynadığı rola xüsusi diqqət göstərilir ki, Avropa İttifaqının digər bir komissarı eyni vaxtda Azərbaycan səfər etdi və nəqliyyat məsələləri üzrə tərəflər arasında bərabər hüquqlu prinsiplər əsnasında belə bir dialoq aparıldı. Ona görə də bu gün Avropa İttifaqı ilə Azərbaycan arasındakı münasibətlər kontekstində baxsaq, enerji, nəqliyyat və s. kimi məsələlərdə strateji dialoq münasibətlərimiz hökm sürür. Ümumiyyətlə Cənub Qaz Dəhlizi konsepsiyası təbii ki, təkcə Avropa İttifaqı ilə məhdudlaşmayan, amma geniş bir müstəvini əhatə edən konsepsiyadır. Və biz eyni zamanda həftə ərzində, yəni Cənub Qaz Dəhlizi Məşvərət Şurasının iclası çərçivəsində dövlət başçısının yenə də intensiv və gərgin qrafikini gördük.
gələn nümayəndə heyətləri ilə ayrı-ayrılıqda da təpədə görüşlər keçirildi və bu görüşlərdə də istər iki tərəfli, də istər də çox tərəfli məsələlər müzakirə olundu. Burada biz Avropa İttifaqı nümayəndələri ilə aparılan danışıqları qeyd edə bilərik. Həmçinin Amerika Birləşmiş Ştatlarının cənub qaz dəhlizi və enerji məsələləri üzrə nümayəndəsi ilə keçirilmiş görüşü qeyd edə bilərik ki, orada da Amerika Birləşmiş Ştatlarının dövlətimizin başçısı tərəfindən prezident Donald Trump'ın cənub qaz dəhlizi konsepsiyasına, ümumiyyətlə TANAP və TAP layihəsinə göstərdiyi dəstəyi bir daha da təqdir edildi. Çünki Amerika Birləşmiş Ştatları da bu layihəni yaxından dəstəkləyir və həmçinin də ABŞ-la Azərbaycan arasında əlaqələrin müxtəlif səviyyələrdə inkişafı məsələsində nə də fikir mübadiləsi aparıldı. Həmçinin də enerjinin digər tərəfləri, bərpa olunan enerji, digər iqtisadi məsələlər ətrafında da geniş fikir mübadiləsi aparıldı. İtaliyanın İqtisadiyyat naziri müavini bu tədbirdə iştirak eləyirdi. Bildiyimiz kimi cənub qaz dəhlizinin yekun məntəqəsi İtaliyadır. Ona görə də İtaliya da bu prosesdə çox mühüm bir rol oynayır. Yəni İtaliyanın indiki əhval-ruhiyyəsi necədir? Bir balaca problemlər var idi orada. Bəli, İtaliya daxilində yəni bildiyimiz kimi hökumət dəyişdi və burada yeni bir siyasi partiyalar hakimiyyət başına gəldi. Təbii ki, bu İtaliyanın öz daxili işidir və İtaliya xalqının seçimidir. Onların ilkin mərhələdə müəyyən bir fərqli fikirləri ola bilərdi, amma yekunda yenə də məntiqi rəylər əsasında düzgün bir qərar qəbul edildi və İtaliya tərəfi də başa düşür ki, TANAP və TAP layihəsinin, yəni məxsusilə də TAP layihəsinin inkişafı, onun məntiqi sonluğa çatdırılması İtaliyanın maraqlarına uyğundur. O cümlədən də İtaliyanın özünün də burada bir öhdəliyi vardır. Həmçinin də Avropa İttifaqı çərçivəsində olan öhdəliklər də vardır ki, bunun da müəyyən bir hüquqi təminatları və zəmini vardır. Ona görə də hal-hazırda İtaliya tərəfi ilə də bu mövzuda konstruktiv bir dialoq havası mövcuddur. Prezident tərəflərlə bu barədə bəyanat verib, elə çıxışların mərkəzi xətti olaraq bu keçir ki, hər şey ona görə eləyirik ki, Azərbaycan güclü dövlət olsun, iqtisadi cəhətdən əsaslı, arxalı dövlət olsun və son nəticədə də bütün hədəf ondan ibarətdir ki, Azərbaycanın ərazi bütövlüyü bərpa olunsun. Və indi bu həftə eyni zamanda biz ATƏT Minsk qrupu sədrlərini, regional səfərini izlədik. Bu cümlədən də Azərbaycanda da oldu. Görüşün mətbuat üçün açıqlana biləcək təfərrüatlarını almaq istəyirəm sizdən. Bölümçəm, sualınızın birinci hissəsi ilə getirmək istərdim ilk növbədə ki, güclü Azərbaycan, yəni Prezident İlham Əliyevin amalı və ideyası da odur. Yəni güclü bir Azərbaycan dövlətini daha da inkişaf etdirmək, Azərbaycan Respublikasının beynəlxalq müstəvidə rolunu, nüfuzunu daha da artırmaq, daha da inkişaf etdirmək və əminliklə deyə bilərik ki, Azərbaycan Respublikası bu gün buna nail olmuşdur. Elə birinci sualınızda Cənub Qaz Dəhlizi Məşvərət Şurası və digər ölkəmizə keçirilən tədbirlər, bu gün Azərbaycanın beynəlxalq münasibətlərdə oynadığı rolu, həmçinin də bəzən görünməyən amma digər müstəvilərdə Azərbaycana edilən müraciətlər və s. bunlar Azərbaycanın beynəlxalq müstəvidə artan rolunun gücünün bariz nümunəsidir ki, bu da Prezident İlham Əliyevin yürütdüyü siyasətin məntiqi nəticəsidir. Yəni heç də təsadüfi deyil ki, dövlət başımız tərəfindən qeyd olunur ki, Azərbaycan öz tarixində bu qədər də güclü olmamışdır. Həqiqətən tariximizə baxsaq, bu günləri şanlı tariximiz var, qədim tariximiz var, amma Azərbaycan bugünkü tarixində, bugünkü reallığında güclü bir dövlətdir və beynəlxalq münasibətlərin layiqli üzvüdür. Təbii ki, Azərbaycan Respublikasının əziyyət çəkdiyi məqam vardır. Bu da Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsidir. Yəni ərazilərimizin bərpa edilməsi, suverenliyimizin təmin olunması. ATƏT Minsk qrupunun həmsədrləri regiona səfər etdilər. Onlar Ermənistanda oldular, onun ardınca da Azərbaycana səfər etdilər və ümumi bir fikir mübadiləsi aparıldı. Bildiyimiz kimi keçən il ərzində dövlət başçımızla Ermənistanın baş naziri arasında qeyri-rəsmi səviyyədə müəyyən bir danışıqlar da olmuşdu. Xarici işlər nazirləri 4 dəfə görüşüblər. Amma təəssüflə biz qeyd etməliyik ki, Ermənistan tərəfindən yenə görünən ondan ibarətdir ki, onlar danışıqlar prosesini pozmaq və yaxud da onu iflic halına gətirmək kimi müəyyən iddialarla çıxış edirlər. Bəli, bu Ermənistanın yanaşmasında həm sözünü bürüzə bilən bir haldır. Nə zaman ki, danışıqlar prosesində irəliləyişin ola biləcəyi barəsində müəyyən bir nikbin fikirlər yaranır, o zaman Ermənistan tərəfindən müxtəlif səviyyələrdə provokasiyalara, istər bu siyasi provokasiya olsun, istər danışıqlar prosesində qeyd şərt qoyulması olsun və s. kimi iddialar irəli sürülür. Hal-hazırda da Ermənistan tərəfindən görən odur ki, onlar özü də bunun tamamilə əsassız olduğunu başa düşürlər. Güya qondarma rejim danışıqlar prosesində iştirak etməlidir. Belə bir iddialarla çıxış edilir. Hətta Paşinyan bu məsələni Ermənistan hökumətinin yeni proqramında da təqdim etmişdir və onu da parlamentə təsdiq etmək istəyir. Əgər belədirsə, əgər bu məntiqlə yanaşırıqsa, onda Ermənistan silahlı qüvvələri Azərbaycan Respublikasının işğal olunmuş ərazilərində nə işi var? Dövlət başçısı hələ beynəlxalq tədbirlərin birində erməni diplomatının sualını cavablandırarkən məsələni qoymuşdu. Elə Ermənistan qoşunları Azərbaycan işğal olunmuş ərazilərinə çıxarılsın, BMT Təhlükəsizlik Şurasının qətnamələrində tələbi ondan ibarətdir və ondan sonra Dağlıq Qarabağda yaşayan ermənilər də Azərbaycan Respublikasının vətəndaşlarıdırlar və orada müəyyən bir dialoq və müəyyən bir həlletmə modelləri də tapıla bilər. Ona görə də işğal və təcavüz faktı var ki, Ermənistan Respublikası
olmasını münaqişədə məsul bir tərəfidir. Amma Ermənistan tərəfi düşünür ki, bu məsələ ilə onlar yenə də danışıqlar prosesini pozacaqlar, onda bu halda beynəlxalq ictimaiyyət aktiv rol oynamalıdır. ATƏT-in Minsk qrupunun həmsədr ölkələridir. ATƏT-in Minsk qrupunun həmsədr ölkələri BMT Təhlükəsizlik Şurasında daimi üzvü olaraq münaqişənin həlli ilə əlaqədar beynəlxalq hüquqi məsuliyyət daşıyırlar və düşünürük ki, onlar da zəruri istiqamətlərdə Ermənistana siyasi diplomatik təzyiqlərini artıraraq Ermənistanın danışıqlar prosesində konstruktiv şəkildə iştirak etməsini təmin etməlidir. Bugün bütün beynəlxalq ictimaiyyət, beynəlxalq ekspert dairələrində danışıqlar prosesində Azərbaycan Respublikasının konstruktiv mövqeyini yüksək qiymətləndirirlər. Açıq şəkildə bu görünür. Çünki Azərbaycan Respublikası həmişə danışıqlar prosesində konstruktiv olmuşdur və mövqeyimizin əsasını da beynəlxalq hüquq norma və prinsipləri təşkil edir və Azərbaycan Respublikası da münaqişənin mövcud format əsasında həlli istiqamətində olan danışıqlar prosesini yaxından dəstəkləyir. Amma münaqişənin həlli prosesinin düsturu, atılmalı olan ilkin addımlar da hər kəsə çox yaxşı bəllidir. Aydındır, bəs nəyə gəlmişdi bu dəfə həmsədrlər? Belə növbətçi səfər idi, yoxsa hansısa bir təklifləri var idi, bəlkə bizə deyəcəkləri var idi konstruktiv baxımına? Əgər həmsədrlərin bəyanatına baxsaq, 16 yanvar tarixində həmsədrlərin bir bəyanatı olmuşdu. Orada nikbinlik üçün əsas verə biləcək bəzi məqamlar var idi. Yəni ki, danışıqlar prosesinin intensiv əsaslarda bundan sonra da davam etdirilməsi, nəticə yönümlü danışıqların aparılması o məqamları Azərbaycan Respublikası tam şəkildə dəstəkləyir və bu prosesdə də yaxından iştirak etməyə hazırdır. Amma bu dəfə həmsədrlərin hər hansı bir konkret təkliflə gəldiyini demək bir qədər çətin olardı. Çünki belə deyək, ümumi müzakirələr idi, konkret bir təkliflər və məqamlar yox idi. Amma Azərbaycan Respublikası yenə də dövlətimizin başçısının şəxsində öz mövqeyini bir mənalı və qəti şəkildə bir daha da izah etdi və bir daha da məsələ qoyuldu ki, yəni münaqişənin həllində irəliləyiş əldə etmək istəyiriksə və həmsədr ölkələrinin də dövlət başçıları səviyyəsində qeyd etdikləri qəbul edilməz olan status quo-nu dəyişmək istəyiriksə, Ermənistan tərəfi ilə müvafiq iş aparılmalıdır və lazım olan təqdirdə də Ermənistana müxtəlif mesajlar çatdırılmalıdır ki, Ermənistan tərəfi danışıqlar prosesində yaxından iştirak etsin. Hətta kuluarlarda dostcasına, həmsədrlərə də biz də zarafatcasına da belə də qeyd edirik ki, bəzən Azərbaycan mətbuatında onları diplomatik turist adlandırırlar. Biz də onlara zarafatcasına deyirdik ki, yəni çalışaq ki, siz də diplomatik turist anlayışı daha da inkişaf etməsin. Yəni münaqişənin həlli istiqamətində onlar da ardıcıl səylərini, yəni ölkələrinin də malik olduğu siyasi resurslardan istifadə edərək daha təsirli addımlar atmalıdırlar. Elə bir ərəfədə yaşayırıq ki, Xocalı soyqırımı o 1992-ci ilin fevralının qarı ilə, qanı ilə, Şumun ətri ilə, dırnaq arası gəlib dəyəcək, qarsayacaq bizim burnumuzu. Və iki sual var yəni məndə. Bunlar bir-birinə bağlıdır. Bunlardan biri Azərbaycanın xarici ölkələrdə bu istiqamətdə aparacağı təbliğat işləri ilə əlaqədardır. İkinci sualım da elə bundan irəli gəlir və bədnam Azərbaycanlar, mən onları Azərbaycansızlar deyirəm daha çox, xarici ölkələrdə artıq bu ərəfədə belə Azərbaycan dövlətinin, Azərbaycanın siyasi hakimiyyətinin əleyhinə təbliğat aparırlar. Xocalı faciəsindən danışdıqda burada ilk növbədə hər bir Azərbaycan vətəndaşının daşıdığı mənəvi məsuliyyətdən danışmalıyıq. Çünki Xocalı faciəsi elədir ki, bu Azərbaycan xalqının qanlı bir səhifəsidir. Və Xocalı ilə əlaqədar bugünkü həqiqətlərin beynəlxalq ictimaiyyətə çatdırılmasında Leyla xanım Əliyevanın rolu, onun apardığı işlər xüsusilə qeyd edilməlidir. Leyla xanım Əliyevanın rəhbərliyi altında həyata keçirilən tədbirlər çərçivəsində Xocalının olan bu ədalətin, beynəlxalq ictimaiyyətdən tələb olan ədalətin beynəlxalq ictimaiyyətə yayılması istiqamətində tədbirlər davam etdirilir. Diplomatik nümayəndəliklərimiz qarşısında da tapşırıqlar qoyulmuşdur. BMT-dəki nümayəndələrimiz tərəfindən BMT baş katibinə, bütün BMT üzv dövlətlərinə müvafiq məktublar göndərilmişdir. Demək olar ki, bütün Azərbaycanın xaricdəki diplomatik nümayəndəliklərində Xocalının anım mərasimləri keçiriləcəkdir. O cümlədən də beynəlxalq mətbuatda və media müstəvisində də diplomatik nümayəndəliklərimiz Azərbaycan diaspora təşkilatları ilə əlaqəli şəkildə bu kimi fəaliyyəti davam etdirəcəklər. Və bu günləri Xocalı faciəsinin və bu faciənin qurbanları olan şəxslərin ah naləsi beynəlxalq ictimaiyyətə çatdırılmışdır. Yəni heç də təsadüfü deyil ki, 17-dən artıq ölkənin qanunverici orqanlarında Xocalının tanınması ilə əlaqədar müxtəlif qətnamələr və bəyanatlar qəbul edilmişdir. Amerika Birləşmiş Ştatlarının yerli ştatları səviyyəsində bu 20-dən artıq belə bir ştatları biz qeyd edə bilərik ki, sənədlər qəbul edilmişdir. Təbii ki, hər bir cinayət işi, yəni Xocalı götürdükdə bu hərbi cinayətdir, insanlıq əleyhinə cinayətdir və soyqırım cinayətidir. Belə deyək ki, bu cinayət əməllərinin hər üç elementi burada var. O zaman öz ədalətli hökmünü alır ki, bu məhkəmə tərəfindən onun verdikti olsun. Məsələn, Holokost o zaman Holokost oldu ki, Nürnberq məhkəməsinin qətnaməsi
məhkəməsi qəbul olundu və Nürnberq məhkəməsinin verdikti ilə Holokost öz hüquqi gücünü almış oldu. Bu yahudilərə qarşı törədilmiş soyqırım olaraq. Biz təəssüflə qeyd etməliyik ki, beynəlxalq ictimaiyyətdə olan kiri standartların nəticəsidir ki, Xocalı öz həqiqi ədaləti ala bilməmişdir, yəni hüquqi müstəvidə sırf. Və Azərbaycan Respublikası da bu istiqamətdə çalışır. Yəni qeyd etdiyimiz kimi Xocalı ilə əlaqədar aparılan təbliğat təşviqat kampaniyası yekündə bu məqsədə, bu amala çatmasına xidmət edir ki, onu törədənlər məsuliyyət qarşısında cavab versinlər, yəni məsuliyyətə cəlb edilsinlər. Həmçinin də burada fərdi məsuliyyətlə bərabər Ermənistan Respublikasının da beynəlxalq hüquqa əsasən dövlət məsuliyyəti də vardır. Gördüyünüz kimi, yəni Xocalının ərəfəsində belə bir ictimai kampaniya aparıldığı halda, Xocalı həqiqətlərini dünya çatdırıldığı istiqamətində arzulu addımlar atıldığı şəraitdə sizin də qeyd etdiyiniz kimi bəzi bədnam onlara Azərbaycanlı da deməkdə adam çətini çəkir. Avropanın müxtəlif ölkələrində ermənilərlə sanki əlbir olaraq, həmrəy olaraq Azərbaycan Respublikasının diplomatik nümayəndəlikləri qarşısında aksiyalar keçirirlər. Bax, belə aksiyalardan biri bu yaxınlarda bizim Amerika Birləşmiş Ştatlarındakı səfirliyimizin qarşısında oldu. Onu da təşkil edən kim idi? Amerika Erməni Milli Komitəsi, radikal, şovinist bir təşkilat, güya Sumqayıt hadisələri ilə əlaqədar Azərbaycan səfirliyi qarşısında onlar aksiya keçirirlər. Bax, belə bir aksiyalardan bir müddət əvvəl bizim səfirliyimiz qarşısında həmin o sizin qeyd etdiyiniz bədnam Azərbaycanlılar təşkil etmişdilər. Bu günləri Avropanın paytaxtı Brüssel şəhərində Azərbaycan, vətənpərvər Azərbaycan diaspora təşkilatları, vətənpərvər azərbaycanlılar bir araya gələrək geniş bir yürüyüş keçirməyi planlaşdırırlar və biz onu təqdir edirik və mənəvi olaraq da bunu dəstəkləyirik. Amma digər bir tərəfdən də belə bədnamlar sanki ermənilərin Azərbaycana qarşı apardığı bu kampaniyalara dəstək olaraq Azərbaycana qarşı belə kampaniyalar aparırlar. Bu həqiqətən də utanc vericidir. Mən bilirəm ki, siz bir müddət Misirdə də çalışmısınız və bu yaxınlarda prezidentin İctimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənovun məqaləsində xaos müxalifəti, daxildəki xaos müxalifətinin xaricdəki bu qaçaqmal müxalifəti ilə birləşmiş şəkildə Azərbaycana Suriya modelini gətirməsi barədə də qeydlər aparmışdı. Misirdə siz olmuşsunuz. İnqilabdan sonra mən də olmuşam. Amma nə qədər yaxşı xatırlasam da təəssüratlarım sizinki kimi olmayacaq, çünki orada siz çalışmısınız. Nə deyərdiniz? Bilmişəm, yəni əgər Misirdəki baş verən hadisələrə baxdıqda, mən həmin dövrdə Azərbaycan Respublikasının Misirdəki səfirliyində siyasi məsələlər üzrə müşavir vəzifəsində çalışırdım. Ona görə də siyasi prosesləri yaxından izləyirdim. Mən onu inqilab adlandırmazdım. Misirdə baş verənlər yalnız və yalnız xaos və kütləvi ixtişaşlar idi. Və bu kütləvi ixtişaşlar da müxtəlif vasitələrlə manipulyasiya olunacaq bir şəkildə müəyyən bir kütlələri xaotik bir elementlər yaratmaq və bununla da dövlət hakimiyyətinə xələl gətirmək kimi tendensiyalar cərəyan edirdi. Yəni Misirdə baş verən hadisələrdə o zaman mən bir Misirli jurnalist var idi, Əl-Əhram qəzetinin aparıcı jurnalistlərdən biri idi. Kifayət qədər də yaşlı insan idi, Azərbaycanı da yaxından tanıyırdı. O hadisələr zamanı onun bir yaxşı sözü var idi. Və o zaman dedi ki, Misirin bu hadisələrdən çıxarılması üçün Heydər Əliyev kimi şəxsiyyətə ehtiyac var. Çünki Azərbaycan da orada Misirdə yaşayan hadisələr sanki Azərbaycanın 90-cı illərin əvvəllərində yaşadığı tendensiyalar və prosesləri xarakterizə edirdi. Oxşurdu. Elə də alındı axırda. Bəli, oxşar bir məqamlar var idi və s. və ona görə də o deyirdi ki, bizim də Heydər Əliyev kimi şəxsiyyətə ehtiyacımız var. Bu xaosa son qoyaq və s. Yəni proseslər onu göstərdi ki, qısa müddətdən sonra cəmiyyətdə yalançı bir eyforiya yarandı və bu eyforiyanın fonunda günün sonunda işsizlik, çörəyin çatışmaması və kütləvi şəkildə problemlər hətta belə deyək, bəşəriyyət tarixində 3000 ildən artıq yaşı olan Misir kimi bir dövlətin dövlət olaraq mövcudluğu belə şübhə altında qoyulurdu. Yenə də Misir xalqı deyə bilərik ki, öz müdrikliyini dövlətçilik ənənələrə nümayiş etdirdi və proseslərə son qoya bilərək Misirin sabitliyini, əmrəmanlığını təmin edə bildi. Yəni hər bir dövlət müxtəlifdir, hər bir dövlət fərqlidir. Misir kimi dövlətlərdə də yəni güclü bir hakimiyyətin olması, ölkədə sabitliyin, əmrəmanlığın təmin olunması vacibdir. Amma görünən odur ki, bəzi qüvvələr elə Misirdə də, digər ölkələrdə var. Onlar məqsədyönlü şəkildə müxtəlif dairələrin dirijorluğu ilə xaoslar yaratmaq, kütlə effekti yaratmaq və bunun nəticəsində də siyasi hakimiyyətə təzyiq göstərmək kimi məqsədlər və məramlar yürürlər. Təbii ki, Azərbaycanı mən heç bir dövlətlə müqayisə etməzdim. Azərbaycanın öz reallıqları var. Azərbaycan xalqı ilə Azərbaycan hakimiyyəti arasında dialoq var. Təbii ki, Misirdə baş verən hadisələrin müəyyən sosial kökləri də vardır. Amma Azərbaycan Respublikasında bu sosial köklər yoxdur. O mənada ki, dövlətimiz tərəfindən sosial problemlərin həll edilməsi istiqamətində arıcı işlər həyata keçirilir. Elə son bir neçə ay ərzində dövlət başçısı tərəfindən vətəndaşlarımızın sosial problemlərin həll edilməsi istiqamətində atılan adımlar bunun bariz nümunəsidir. Və bu proseslərdə Azərbaycan xalqının da müdrikliyini biz xüsusilə qeyd etməliyik. Xalqımız ağ-qaradan seçməyi çox yaxşı bacarır və bu gün də elə eyni ssenarilər üzrə cərəyan edən proseslərin nəticəsində yaxın şərqdə mövcud olan dünya sivilizasiyasına böyük töhfələr verən, mən adlarını çəkmək istəməzdim, həmin dövlətlərin mövcudluğu belə sual altında qalmış bir şəraitdədir. Amma Azərbaycan Respublikası möhkəmdir, qəti prinsiplər əsasında fəaliyyət göstərir və bunun da kökünü Azərbaycan Respublikasında güclü lider və güclü liderinə dəstək verən Azərbaycan xalqı dayanır.
Minnətdaram. Çox sağ olun. Müsahibə üçün təşəkkür edirəm. Çox sağ olun. Burada söhbətimizin əvvəlində toxunduğumuz bir mühüm məsələ ətrafında dayanmaq istəyirəm. Azərbaycanın zəiflədilməsi üçün istifadə olunan yerli resurslar. Kimdir və nəçidirlər bunlar? Onların stavka etdiyi qüvvələr kimlərdir? Əlbəttə ki, sovetdən qalma qısır, heç bir perspektivə malik olmayan, başdan ayağa keyfiyyətsiz siyasi xammaldan ibarət olan kontingent. Ən maraqlısı da burasıdır ki, 26 ildir öz şirəsində qaynayan, heç bir yeniliyə açıq olmayan, qartmış marginal anaşlar nə qədər qaqqıldasalar da yumurtlaya bilmirlər. Prezidentlə xaos müxalifətini fərqləndirən cəhətlər yüzlərlədir. Amma biri əsasdır. Xaos müxalifəti Azərbaycanı keçmişə, İlham Əliyev isə gələcək istiqamətləndirir. Diqqət edin, prezident kimlərlə işləyir və Azərbaycanın idarə etmə sisteminə hansı cəhətləri gətirirsə, onlar tam yeni, tam müasirdir. Müqayisənin nə qədər əcaib səsləndiyinə əmin olmaq istəyirsinizsə, indi səsləndirəcəyim ifadələri yanaş işlədim. Sadəcə özünüz üçün, özünüzün işidə biləcəyiniz tonda. Əli Kərimli və süni intellekt. İskəndər Həmidov, innovativ yeniliklər. Tofiq Yaqublu, hava ilə manipulyasiya. Gültəkin Aytəkin, monetar populizm. Köynəkdən ayaqqabıya dək üstündən 90-91-ci illərin toz torpağı tökülən bu nimdaş boyat dəstlərinin Azərbaycana vəd edə biləcəyi yalnız köynəliklərdir. Əmsi də budur ki, bu insanlar qarşılarındakıların ən yaxın tariximizi dəqiq xatırlamadıqlarına əmin olduqlarından açıq yalan danışırlar. Məsələn, Əli Kərimli birdən cuğuşa gəlib özünə böhtan atır, üfürür, tüpürür ki, mən dövlət katibi postundan imtina eləmişəm. Millət vəkili yerimdən imtina eləmişəm. Blef edir. Əmindir ki, qarşısındakı bu hadisədən məlumatsızdır. Deyir və keçir. Amma mən keçmirəm və keçməyəcəm də. Ona görə ki, hər şey yaxşı yadımdadır. Ən xırda təfərrüatlarına qədər xatırlayıram. Məsələn, Əli Kərimli dövlət katibi postundan imtina eləməyib. Hadisə necə olub? Danışım. O, elçi bəyin süqutundan bəhrələmək istəyirdi və Heydər Əliyev hakimiyyətində təmsil olunmaq ümidini itirmədiyindən lap sona qalmışdı. Özü də o zamanlar səlahiyyətlərini donduran silahdaş, daha doğrusu krestodaşlarından fərqli olaraq, necə deyərlər, Marojun əməliyyatında iştirak etmirdi. Məsələ bu səbəbdən də o nə İsa Qəmbər, nə Pəna Hüseyin kimi istifa verdi. İndi isə dövlət katibi postundan imtina etməsi tək qələmə verdiyi hadisə barədir. Deməli, iyul ayının 7-si idi, iyul Əli Kərimli prezident aparatında mətbuat konferansı keçirirdi Kərimov. Nəsə danışırdı? Mətbuat konferansı 10-15 dəqiqə idi ki, başlamışdı. Birdən zala xüsusi dövlət mühafizə xidmətinin yüksək rütbəli zabiti daxil oldu və bizə, yəni mətbuat nümayəndələrinə elan elədi ki, Ali Sovetin sədri, prezident səlahiyyətlərini icra edən Heydər Əliyev, Əli Kərimovu bir az əvvəl dövlət katibi postundan azad edib və yerinə Lalə Şövkət Hacıyevanı təyin edib. Bəlkə bu da maraqlı ola bilər. Əli Kərimli Kərimov, Elçi bəy komandasının yeganə yüksək Çinli məmurudur ki, onu Heydər Əliyev öz sərəncamı ilə vəzifədən kənarlaşdırıb. İyul ayının 7-sində. Başqaları ilə müqayisədə ən geç, iyun ayının 13-ündə İsa Qəmbər, 24-ündə, iyun ayının 24-ündə Prezident Elçi bəy, 30 iyunda baş nazir istifaya göndərilmişdi. Əli Kərimov, Kərimli isə hələ danışıqlar aparırdı ki, onu hansısa ölkəyə səfir göndərsinlər. Amma alınmadı. Dövlət katibi postundan imtinanın ağılına 3 alma qoyaq, keçək onun deputat mandatından imtina elədiyi barədə danışdıq rəvayətə. Bəs əslində nə baş vermişdi? Mərkəzi Seçki Komissiyası Əli Kərimlinin 2005-ci ildə deputat seçildiyini monitorda göstərmişdi. Amma yekun nəticələri öyrənildiyindən sonra bir neçə dairə ilə yanaşı, onun da mübarizə apardığı dairədə çoxlu qanun pozuntusu aşkar edildiyindən Konstitusiya Məhkəməsi daha iki deputat kimi Əli Kərimlinin də mandatını ləğv etmək barədə qərar çıxardı. Və bu məlumatları yoxlamaq o qədər də çətin deyil. Bütün məlumat əl çatandır. Və bütün bunları da ona görə deyirəm ki, tarix qarşısında məsuliyyət deyilən bir anlayış var və o cavabdehliyi Mirşahin, o zamanların təktük salamat qalan və mənim adım olmasın əxlaqını ya da əxlaqsızlığını bölüşməyən bir jurnalist kimi daşıyıram. Məsələn, çox istərdim ki, bəzi həqiqətləri bugün yerli-yersiz ideallaşdırılan 1992-1993-cü illərdə prezident olmuş Əbülfəz Elçi bəyin öz dilindən eşidək. Yeri gəlmişkən, diqqətli olsanız görəcəksiniz ki,
Əli Kəmilinin dilindən son zamanlar tez-tez eşitdiyiniz talan sözünün əsl müəllifi kimdir? Və bu sözləri rəhmətli bəy kim haqqında deyib? Respublikada rüşvət baş getirib gedir. Talan gedir. Kömür çıxana dağılır. Xarici iqtisadi əlaqələrdən dağılır. Nə bilim, benzin, neft satılır, yanacaq satılır, respublikadan dağıdılır. O günə bu respublika gəlib çatıb ki, bax, burada oturan bəylərin və xanımların da mənim hesabım, o günə gəlib ki, Azərbaycanın bəzi yerlərində, rayonlarında benzin tapılmır. Aman Ermənistan, Azərbaycan benzin aparılır, satılır, özləb kirli pulma. Bunu adi vətəndaş bilir. Biz hamımızda deyirik ki, böyle söyledik ki, bu hükümetin ne vaxt ağlasın, canlı tutar. Çoxsu burada oturanların bəziləri deyirlər ki, bunlar bir yığın sadəcə canlı tutaraq, laf kəfəsindən, laf kəfəsindən. Xatırladaq ki, bu toplantı 1993-cü il may ayının 25-ində keçirilirdi. İyun hadisələrinə hələ 10 gün qalırdı. Yəni, xalq üsyana ona görə qalxmamışdı ki, bunu Surət Hüseynov istəyirdi. Yox, Surət Hüseynov bu dərəbəyliyi artıq dözə bilməyən xalqın qəzəb elçisi tək meydana çıxmışdı. Toplantıda elçi bəyin yanında oturan o adamı isə tanıyırsınız. Əli Kərimli. Elçi bəy iqtidarında kifayət edir yüksək post tutan. Əla Həzrətin yavəri kimi ortada meydi qalmış məsuliyyəti bölüşməli olan Əli Kərimov Kərimli. Müşavirə isə artıq İskəndər Həmidovun daxili işlər naziri olmadığı hüquq mühafizə orqanlarının fəaliyyəti ilə bağlı idi. Elçi bəyin çıxışı bir illik hakimiyyəti boyu az qala vətəndaşın Azərbaycan dövləti boyu da evini yıxan establishmentə qarşı yuxarıdan qiyam idi. İskəndər Həmidov burada deyil, iştirak eləmir. O, Kəlbəcərin işğalından sonra artıq nazir kimi özünü zəif hesab elədiyindən istifa vermişdi. Təsəvvür edirsiniz, Daxili İşlər Naziri, kifayət qədər səlahiyyətin yiyəsi, nüfuz və qüvvə sahibi Həmidov istifa verir. Əslində, bu iqtidar komandasından ilk tərk etmə, qoyub getmə haqqı idi ki, bu adımla iqtidar öz əsas sütununa məhrum oldu. İskəndər silahdaşlarını tək buraxıb getdi, tək qoyub getdi. Qaçdı demək istəmirəm. Və sonra Elçi bəy hakimiyyətinin getagedində Xalq Cəbhəsinin qərargahı qarşısında 200-300 nəfərlik iqtidara dəstək mitingində tribunadan xalq hərəkatının zavallı sonunu gün eynəyi altından izləməyə başladı. Eynəkdən ona görə ki, göz yaşlarını kimsə görməsin. Mən görmüşəm bunu. Bugün qoca yaşında dəliqanlı çıxışlar eləyən İskəndər Həmidovu öz keçmişinə və imkanlarına yenidən baxmağa dəvət edirəm. Onun daxili işlər naziri olduğu dövrdə baş verən bəzi maraqlı hadisələrə. Hamımız onu boz qurt kimi tanıyırdıq. Amma çox az adam xatırlayır ki, İskəndər Həmidovun kabinetində bir boz qurt müqəvvası da var idi və o müqəvvanı Rövşən Cavadov gülələyərək dəlik deşik etmişdi. Təfərrüatları sadalamayacağım. Qoca qurt özü yaxşı bilir. Və ya İskəndər Həmidovun nazir olduğu dövrdə bir Ələkbər Əskərov var idi. Daxili İşlər Nazirliyinin Banditizm və Terrorizmlə Mübarizə İdarəsi rəisinin müavini. Onu məhz İskəndər Həmidov nazir olarkən qətlə getirmişdilər. Öz evindən çıxararaq silah gücünə qonşuluqdakı 135 nömrəli məktəbin heyətini aparıb divara söyküyüb gülələmişdilər. Onun dəfni zamanı İskəndər Həmidovun aciz görkəmini yaxşı xatırlayıram. Yenə də eynək altından baxırdı. Bəlkə də yenə göz yaşlarını gizlətmək məqsədi ilə. Cinayətin üstü o zaman açılmadı. İstizlərlə. Yalnız Heydər Əliyev hakimiyyətə qaydandan sonra qatillər tapıldı. Amma ən güclü vaxtlarında bu cinayət açmağa nazir İskəndər Həmidovun gücü çatmamışdı. Və bugün ömrüm payızında sevib sevildiyim, elə bildim ki, ilk baharam mən deyə mahnı oxuyan keçmiş nazir dəliqanlı bəyanatlarla təcrübəsiz, məlumatsız, günahsız yeni yetmələri də, yeni yetməyənləri də, heç vaxt yetməyəcəkləri də şaşdırır. Mən İskəndər Həmidovu tanıyıram. Vəzifələrimizin rəva gördüyü qədər yoldaş, hətta dost olmuşuq. Nazir olduğu dövrdə bir-birimizi də, bir-birimizə də bağışladıqlarımız olub. Amma elə məsələlər var ki, o dostluqdan üstündür. Dövlətdən gedir söhbət və heç kimin, o cümlədən bir müddət Azərbaycanda asayişin qorunmasına şəxsən məsul olmuş birinin, keçmiş nazirin də dövlətlə oynamasına rahat oturub baxmaq fikrində deyiləm. Cavablarım sərt, arqumentlərim amansız olacaq. Əlbəttə, mən İskəndər Həmidovun siyasətlə məşğul olmasını və ya olmamasını arzulaya ya da tələb xahiş edə bilmərəm. Bu, onun bir vətəndaş olaraq öz haqqı və hüququ seçimidir. Amma İskəndər Həmidovun bir zamanlar son dərəcə zəif, bəsit bir Azərbaycana necə nazirlik etdiyini yaxşı xatırlayan bir jurnalist Sallaməçinin bugünkü qüdrətli,
olduqca mürəkkəb idarə etmə sistemlərinə malik olan ciddi Azərbaycanda nəsə etmək iddiasına tam məsuliyyətsizlik deməyə də haqqı var. Mexaniki Azərbaycanın qəzaya uğramasında özünə məxsus rolu olan bir məmur kimi onun istifa tarixçəsini də yaxşı bilirəm. Elçi bəy danışıb. İnternet resurslarında da var, YouTube-da da var. Özünü prezident sarayının pəncərəsindən atacağı ilə təhdid edib və dövlətin ən ağır günlərində postunu qoyub gedib. Baxmayaraq ki, o istifaya yox, Kəlbəcər uğrunda döyüşə getməli idi. Ana yurdunun geri alınmasına var gücü ilə çalışmalı idi. 45 yaşında bunu etməyən İskəndər Həmidov 71 yaşında ölməyə hazırlaşır. O zaman Kəlbəcərin işğalından 10-12 gün sonra döyüşə yox, istifaya gedən sabiq nazirə inananlar səmimi deyirlər. Keçmiş Daxili İşlər Naziri General Həmidov imkan verməməlidir ki, ondan bu axıl yaşında avanturalarda dövlət əleyhinə təxribatlarda istifadə eləsinlər. Yaş o yaş deyil və Əli Kərimli kimi qurulara görə öz yaşını yandırmasın. Özdə məhz o vaxt ki, prezident ölkənin daha da yenilənməsi üçün islahatların ən geniş miqyaslı hissəsinə start verib. Cəmiyyətin barış və anlaşma ovqatına köklənməsi, dövlət müstəqiliyi və vətəndaş müstəqiliyi arasında qızıl ortanın tapılması naminə görülən işlər, yeni Azərbaycana vətəndaş dövlət təmasının yeni formatına keçidi hesablanmış addımlar İskəndər Həmidovun da daxil olduğu köhnə siyasi vərdişlər kolleksionerlərini gülünc eləyir. Sabiqlərin, köhnələrin nimdaş siyasi təfəkkürü ilə Azərbaycana yox, onun zəifləməsini istəyən qüvvələrə xidmət etmək mümkündür. Kosmik klubun üzvü olan Azərbaycanı uzunqulaq arabasına bağlamaq cəhdidir bu. Rüstəm İbrahim Beyovdan öyrənmək olar. Deyəsən, haqq yolunu tapıb. Baxmayaraq ki, mən bu yazıcı dramaturg senarist haqqında düşüncəmdə qalıram. O hələ də Bakını kəndli və şəhərliyə bölməkdə və bununla Amerika açdığını güman etməkdədir. Yenə də anlaya bilmir ki, məsələ kiminsə kəndliyi, kiminsə şəhərli olmasında deyil, məsələ kəndinin də, şəhərin də dövlətli olmasındadır. Bu baxımdan İbrahim Bekov hələ ki İbrahim Bəyov deyil. Baxmayaraq ki, 80 yaşının kənarında əyləşənlər Anara daha çox oxşuyurdu, Cəmil Həsənliyə yox. Və mən şəxsən Rustam İbrahim Bekovun 80 yaşını ad günü kimi yox, bu yaşın son mənzilə yola salınması da qəbul edim. Bugün Azərbaycan bir dövlət olaraq dəyişir, hökumət olaraq dəyişir, vətəndaş olaraq dəyişir və nə qədər Əli Kərimli olmaq lazımdır ki, bunu alamayasan. İskəndər Həmidov inanıram ki, Əli Kərimli deyil. İnamaq istəyirəm ki, deyil. Boyad, köhnə küləş, Elçi bəyin bayaqki müşavirəsindən qalmaz şuarların əkib doğduğu miting təfəkkürünü də dəyişmək lazımdır. Unutmayaq ki, iqtidarla xaos müxalifətinin qarşı durması əslində elmlə xurafatın qarşı durmasıdır. İlham Əliyev elmin inkişafın təmsilçisidir. 90-cı illərin çöküntüsü olan Əli Kərimli və ətrafındakı marginallar, onların görüşləri prezidentin çıxışları fonunda çox gülməli, bəsit, avam görünür. Qəribə mübarizədir. İqtidarın üsulları, cəmiyyətə təqdim etdiyi variantlar mütəmadi dəyişir. Xaos müxalifəti isə dəyişmir ki, dəyişmir. Adətən iqtidara aponentlik edənlərin sevimli bir sözü var. Sistem dəyişməlidir, sistem dəyişməlidir. İndi isə bu sözü mən deyirəm. Müxalifətdə sistem dəyişməlidir. Yəqin ki, burada ilk növbədə portret dəyişməlidir. Özünə müxalifət və ya normal müxalifət deyən siyasi düşərgə başın üstündəki bütün portretləri çıxarıb Heydər Əliyevin portretini asmasa, onun yolunu tutaraq getməsə, heç bir uğur əldə etməyəcək. Necə ki, qardaş Türkiyədə bir Atatürk portreti var, Məmməd Əmin Rəsulzadiyə də, Elçi bəyə də salam olsun, amma bu yolların ikisi də yarıda qaldı. Birinin yolu 23 ay çəkdi, digərinki təxminən 1 il. Elçi bəy o zaman bilməliydi ki, yolunu tutub getdiyi böyük Məhəmməd Əminin özü bu yolu cəmi 23 ay gedib. Kopiya isə orijinaldan pis olacaqdı və oldu da. İlham Əliyev isə Heydər Əliyevin yolunu gedir, ona görə də növbəti prezident seçkiləri hələ çox sonra olacaq. Ona görə də Elçi bəy Rəsulzadə yolçuları 26-cı ildir ki, müxalifətdədir. İlham Əliyev bu həftə Sumqayıtda oldu və sadə cəmaatla, dost olmaları ilə olduğu kimi görüşdü. Onun islahatların yenilədiyi cəmiyyətdə uzatdığı əli də cəmiyyət böyük məmnuniyyətlə sıxdı. Salam əleyküm. Oy, oy, nə yaxşı. Ay Allah, xoş gəlmişsin bizim Sumqayıtımıza. Nə gözəl, nə gözəl. Can, qurban olaram sizə, gözəl prezidentim. Prezidentlər içərisində seçilən prezidentim. And olsun Allah. Çox sağ ol, salam. Sözümüzün... Xoş gəlmişsiniz. Sumqayıt, sağ olun. Qiratı, özümüz yaraşığımız, qurban olum. Fəxrimiz, gururumuz. Cənab prezident. Necə deyim, ən gözəl. Siz yaraşırsınız. Prezidentimiz.
Biz sizinle fəxr edirik. Biz həmişə sizinlə fəxr eləmişik. Fəxr eləmişik sizinlə. Prezidentin Sumqayıta səfərindən sonra onun açılışını etdiyi Sokar Polimer'de bizdə olduq. Zavod bizə Azərbaycan iqtisadi müstəqilliyinin etibarlı sütunlarından biri təsir bağışladı. Bak gördüğümüz sağdan gelen borular hazır kimyadan gelen etilen ve propilendir. Bərd müəllim, biz sizinlə bugün Azərbaycan iqtisadiyyatının, müstəqil Azərbaycan iqtisadiyyatının ən son nailiyyətlərindən birinin kandarındayıq, astanasındayıq və bir neçə gün ondan qabaq cənab prezident bu zavodda olub və mən istəyirəm zavodla bizim tamaşaçılarımızı daha yaxından tanış edək və açığı deyim ki, mən artıq prezidentin təqdimatından, prezidentin çıxışından özümü çox heyrətamiz bir mənzərə tam hazırlamışam. Necə bilirsiniz? Başlayaq. Düz 39 ay bundan qabaq heç nə yox oldu burada. 39 ay bundan qabaq cənab prezident bizim zavodlarımızın təməlini qoydu. Və 18 milyon 600 adam saat sonra, 2 gün bundan qabaq bizim üçün böyük bir şərəf idi. Cənab prezident yüksək sıfırlı polietilen zavodunun istehsalatına start oldu. Zavodlarımız nədir? Başa düşmək lazımdır ki, bu 2 dənə zavod, polipropilen və yüksək sıfırlı polietilen zavodu zəncirin tamamıdır. Biz bu zavodların açılmağı ilə Azərbaycanda olan neft-kimya zənciri tamamlamış vəziyyətə gəlir. Xam malımız neft-emal zavodunda əmələ gələn yan məhsullardır, PPE fraksiyası, BBE fraksiyası, hansılar ki sonra Azərkimiyada emal olunur və etilen və propilen formasında gəlir bizə. Bu zavodlar isə bunları polipropilen və polietilen çevirirlər. Bunları nəyə görə danışdım? Əhəmiyyətli də başa düşmək ki, neft-emal zavodundan gələn xam mal, onların mövcud PPF olsun, DBF olsun, mövcud bazarda, daxili bazarda qiyməti, baxsız tarif şurasının qiymətlərinə təxminən 150 dolar. Amma istehsal elədiyimiz polipropilen və polipropilen mövcud satış qiyməti Azərbaycanda ya da ixraca ixrac yönlü 1200-1100 dolar. Çox ciddi bir bu zəncir daxilində dəyər artımı var. Dəyər artımı harda biz öz daxili hidrokarbonlarımızı daha dəyərli məhsula çeviririk, daha yüksək sürətlə böyüyən məhsula, tələbatı daha yüksək sürətlə böyüyən məhsula çeviririk. Keçən illərə baxsaq, 10-15 il bundan qabaq, hər zaman neft-kimya, poliplastiklərə tələbat neftin tələbatından azı 3 dəfə daha artır. Bu zavod bizim həyatımızda olmamışdan nə çatmırdı və bu zavod bizim həyatımıza daxil olandan sonra hansı böyük problemlərin həllə kömək edəcək? İlk növbədə bugünə qədər biz yüksək sıxlı polietileni hər zaman xaricdən ixal edirik. Və təbii ki, böyük pullar hesabına. Böyük pullar hesabına. Bizim hesablamamıza görə iki məhsuludur ümumilikdə götürsək, polipropilen və yüksək və polietilen, ixrac əvəzedici potensial ildə təxminən 100 milyon dollar. İldə 100 milyon dollar? 100 milyon, 170 milyon manat. Hansı ki bizim ölkəmizdən kənara çıxırdı, indi bu pullar bizdə qalacaq. Bu bir, iki də təbii ki, o sadəcə bizim istehsalatımızın təxminən 25-30%-dir. Ondan əlavə 250 milyon dollar ölkə üçün əlavə illik ixrac gəlir. Bizim istehsal elədiyimiz məhsullar, biz nə edirik onu? Biz onu son məhsula çeviririk. Ondan yüzlərcə fərqli məhsullar istehsal edə biləcək. Borular, plastik fittinglər, avtomobil sənayesində istifadə olunan plastmas detallar, qablaşdırma sənayesində istifadə olunan polimerlər, gezdiyimiz xalça, polimer xalçalarla, onlar hamısı plastmasdan düzəlir. Biz başa düşmürük, plastmas və polimerlər bizim həyatımızda nə qədər geniş bir rol tuturlar. İzolyasiya materialları təbii ki, heç bir elektrik izolyasiyasız daşına bilməz. Bütün izolyasiya kabellər polimerlərlə. Və düşünün ki, bugünə qədər biz bunların hamısını xaricdən gətirmək məcburiyyətindəyik. İndi bundan sonra da gətirməyəcəyik. Biz təbii ki, polimerlərin növləri çox genişdir. Aha. Amma biz istehsal elədiyimiz polietilen və polipropilen onların çox böyük bir segmentini bağlayacaq. Və biz dediyimiz rəqəm 100 milyon dollar sadəcə bu növ polimerlərin bugün Azərbaycana ithal olunur. Zavodun özü neçə başa gəlir? Ümumi layihənin investisiya dəyəri təxminən 820 milyon dollar. İki zavodur. 820 milyon dollar. Neçə ildən sonra biz artıq hesab edə bilərik ki, zavod
öz elə bil ki xərcini bağlamır da artıq gəlir gətirməyə başlayır sayılır. Qiymətlərə baxaraq biz düşünürük ki 6-7 ilə bu baş tutacaq. Özdə mən bilən desən biz bunu kreditlə eləmişik. Bəli, bu da çox maraqlı bir sualdır. Layihənin 60% investisiya büdcətinin 60% Qazprombank tərəfindən maliyyələşdirildi. Onlar 487 milyon dollar kredit almışdılar 10 illik. Hansı ki, özü də burada bir dənə də maraqlı məqamı qeyd eləmək istəyirdim. Bu kredit layihə maliyyələşdirmə prinsipləri əsasında almışdı. Nə deməkdir? Nə dövlət, nə də SOCAR bu kreditə birbaşa zəmanət verilmiş. Biz prezident etibardan gelir. Etibar, bəli və biraz da struktur. Azərbaycanda biz o prezidenti yarattıq. Kənar, xarici bank Azərbaycanda olan layihəyə inandı. Azərbaycan dövlətin sabit hüquq, bu layihə üçün yaradılmış sabit hüquq çərçivəsinə inandı. Azərbaycan kadrlarının mütəxəssisliyinə inandı. Və Azərbaycana belə bir uzun müddətli istafda elədi. O, məncə, çox əhəmiyyətli bir prezidentdir, hansı ki, sadəcə neftiqaz sektorunda yox, digər iri infrastruktur layihələrdə Azərbaycanda tətbiq oluna bilər. Azərbaycan kadrlarından danışdıq. Zavodda nə qədər Azərbaycan kadrları var? 100%. Və cənab prezident dedi ki, yüksək məvaciblidir burada. Bəli. Məvacibin yüksəkliyini mən xırdalamaq istəmirəm, amma Azərbaycan gəncləri də burada daha çox. Orta yaş bizim hal hazırda şirkətdə 5 nəfər adamdan çox daimi işlə insan çağırır. Yəni bu şiir var hələ? Hə? Bu şiir baxdara bilərik. Belə mütəxəssisə hər zaman. Ona görə deyirəm ki, Azərbaycan vətəndaşları, Azərbaycan tamaşaçıları arasında gənclərimiz də var. Onlar başa düşməlidirlər ki, zamanə dəyişir, artıq dünya tamam başqa bir keyfiyyətə qədəm qoyur və onlardan artıq yeni göstəricilər, yeni şərtlər tələb olunur. Bu baxımdan mən deyirəm ki, boş yer var. Yəni ki, yəqin ki, açılacaq da. Ya, yerlər də açılır, istehsalatlar da açılır, qəzə zavodlar da açılır. Amma əsas insanlar mütəxəssis olmalı. İnsanlar dillər bilməli. Kadrları necə əldə elədiniz? Biz kadrları, kadr həyatını sıfırdan yığdıq. Sıfırdan yığdıq və zavodun fəaliyyəti başlamamışdan əvvəl, 2 il əvvəl dahi kadrlar yığılmışdı. 2 il əvvəl tam idarə etmə həyatı yığılmışdı. Haradan yığılmışdınız kadrları? Azərbaycandan, Sumqayıtdan. Əsas Sumqayıtdan. Yəqin ki, müəyyən treninglərdən keçirdirdiniz də onları? Birinci 6 ay ərzində əsas dil treninqləri idi. Sonra bizim peşə məktəbində treninqlər keçdilər. Sonra isə beynəlxalq treninqlər. Və treninqlər, beynəlxalq treninqlər nə deməkdir? Sadəcə Türkiyə yox. Meksika, Almaniya, Hollandiya, Hindistan, Koreya kimi ölkələrə bizim mütəxəssislər treninqlər edilmiş. Və bu uşaqlar dilləri olduğuna görə bu treninqlərdə özlərini rahat hiss elədilər, o bilgiləri cəlb eləyə bildilər və hal-hazırda o bilgiləri bugün bizim istehsalatda tətbiq edirlər. Bizim üçün o doğrudan böyük bir şərəfdir ki, yerli mütəxəssislər belə müasir zavodu idarə edir. Prezident burada olanda ilk qatar yola düşdü. Bəli. Bu Türkiyəyə yola düşdü. Bəli. İndi neçə gündən sonra artıq siz o qatarın mənzil başına çatması və ilkin reaksiyaları gözləyirsiniz? Gələn həftə dəqiq ujurmalılar olacaq son alıcılar. Daha hansı ölkələrlə bu şəkildə əlaqələriniz olacaq? Cənab prezidentin yayda açdığı polipropilen zavodun satışları hal-hazırda Türkiyə, Rusiya, Ukrayna, Belarusiya və digər ölkələrə gedirlər. Polietilen də eyni istiqamətlərdə satılacaq. Və düşünürük ki, yaxın zamanda Çin bazarı, Hindistan bazarı, Avropa bazarına da mallarımızı satmağa başlayacaq. Hazır polietilen torbalara doldurulur avtomatik şəkildə və paletlərə gedir. Oradan da gördüyünüz kimi yaralar. Bu neçə kilo olur? Hərəsi 25 kilo. Paletlərdir. Azərbaycanda istisal olunmuş paletlər. Onun altında olan taxtalara palet deyirlər. Və avtomatik şəkildə paletin üzərinə toplanır, tipləşdirilir, sıx dursun deyə. Üstünə də böyle 25 kilo. Hərəsi 25 kilo. Hərəsi 25. Onun dəyərini soruşmaq olar 25 kilo olsun içi. 25, 1200 dolar tonu. Tonu 1200 dolar. Bugünkü qiymət bəli. Bəli. Gündə neçə ton istehsal olunur? İllik gücümüz 120 min ton. Bu polietilendir. İkinci məhsul polipropilen, o da ardası qiyməti oxşar, ondan da 180 min tonu. 1000 ton nefti ya da 1000 kub qazı götürəndə nə qədər insan lazımdır onu hasil eləmək üçün? Təxminən 1.5. Emal prosesi də böyük məhsələrdir, o qədər müasir məhsələr, insan intensiv deyil 2 nəfər.
Plastik qırıntıya gətirmək üçün də təxminən hazır kimyanı bizi nəzərə alsaq 7 nəfər. Ümumilikdə bu zəncirdə 1000 tona 10 nəfər adam lazımdır. Amma bu plastik xam malı son məhsula çevirmək üçün xalça mı, qab mı və neysə qat-qat daha intensiv istehsalatdır. Bizim hesablarımıza görə, beynəlxalq standartlara görə 45-55 nəfər adam. Bu nə deməkdir? Əlavə 5 qat insan işləyəcək. Nə qədər çox biz son məhsulumuzu son məhsula çevirə biliriksə, Azərbaycanda iş yerlərinin effekt çox yüksək olacaq. Deyəlim, biz məhsulumuzun 70%-ni də Azərbaycanda son məhsula çevirsək, əlavə 10 minə qədər iş yerləyəcək. İndi çıxdığımız bina qablaşdırma kompleksidir. Qablaşdırma kompleksi avtomatik şəkildə çalışır. Saatda 30 tona qədər məhsul qablaşdıra bilir. Biz bizim saatlıq güc hardasa zavodun gücü 15 tondur saatda. 30 tona qədər zapasla onu qablaşdıra bilir. Qabaqda gördüyünüz bina bu hündür bina, extruder binasıdır. Extruder bu polimerləri, qırıntıları toz şəklində qəbul edir. Sonra əridir və xırda-xırda yüksək təzyiq temperatur altında xırda-xırda parçalara böləndən sonra su ilə bərabər bu parçalar qalxırlar binanın hündürlüyünə. Və qalxdığı zaman soyudulurlar və formasını tutub oradan pneumatik konveyer vasitəsilə verilirlər siloslara, oradan da gedirlər qablaşmaya. Bizim istehsal zəncirin sonu extruder, silos, qablaşdırmadır. Bura ümumiyyətlə necə ərazi sayılır, yəni fəaliyyət üçün? Ekoloji cəhətdən hər hansı bir risklə bağlı, qaz falan belə bir şeylər olmur? Yaxşı sual verdiniz. Bura gələndə bu köyünə üzvi sintez zavodunun ərazisi idi və ciddi bir təmizlik işləri gördük. Ərazinin hamısı bütün bu ərazi azı 2 metrə qaldırılmışdı. Bəzi yerlərdə çirkəb torpaqlar 8 metr dərinliyə qədər gedir. 8 metr dərinliyə qədər biz torpaqları təmizlədik. Nə var idi orada? Nə tökürdülər? Sovet vaxtından qalan kimyəvi tullantılar və zavodu sökəndə də düzgün şəkildə eləməmişdilər. Kimyəvi tullantılar hamısı gedir torpağın içində. İndi isə yaxınlaşdıq idarəetmə otağına. Pnevmatik ölçücü cihazlar, elektron elektrik cihazlar 24 saat burada operatorlar prosesə nəzarət edirlər. Burada? Burada. Gördüyünüz kimi pəncərəsiz, partlayıcı davamlı, çox qalın divar. Pəncərəsiz niyə? Təhlükə olmasın. Birdən Allah göstərməsin, zavodda bir partlayış olsa idarəetmə otağı təsir olunmasın. Qazlara. Bu da sağdakı şəkillər, maralı şəkillərdir. Bu zavodun yerində yerləşən üzvi sintez zavoduna bizim ulu öndərimizin səfərləri. Ən maraqlı da həmişə xaricilərdir, bunu göstəririk. Fikir verin, əsas göstəricilərdən biri şirkətdə çalışan xanımların sayı. 5434 nəfərin arasında 2380-i xanım idi. Az qala yarıya qədər. Bəli, bəli, bəli. Orta yaş? 32. 32. Bizdə 33-dir. Bu maraqlı olar sizə, qırıntılar dediniz. Qırıntılar burada. Axır ki, məşhur qırıntılar. Bu ağ növ, polietilin. Aha. Polietilin budur, ağ növ. Onun iki növü var. Ağ rəngində və qara rəngində buraxır. Bu boyda bu qıdas... həngamə, bu boyda nəhəng, makina bunun üçündür. Bunun üçün. Belə balaca-balaca, amma çox qiymətli şeylərdir də bu. Bəli. Bu gördüyünüz məhsullar da hamısı bundan istifadə olunur. Bu isə daha Azərbaycan xam malından istehsal olunmuş məhsul. Burada istehsal olunur. Bizim qonşuluğumuzda STP, Sumqayıt Teknoloji Parkı'nda. Sizin məhsullarınız əsasında. Bəli. Bizim verdiyimiz xam maldan son məhsul hansı ki Azərbaycan istehsal olunub və burada istifadə olunacaq. Bu borularda plastmas borular təzyiqə davamlı borular. Bir vaxtlar biz bunları valyutaya alırdıq. Bəli. Xarici valyuta. Xarici valyuta. Və gördüyünüz kimi istifadə sahələrin sadəcə bir qismini burada. Çox müxtəlif. Avtomobil sənayesi, qıda sənayesi, tip sənayesi. Hətta şirə içməkdən oturduq. Elektrik bura bütün yəqin zavodun. Yox, bütün zavod, ancaq idarəetmə otağı. Ancaq idarəetmə. Bütün zavodun podstansiyası biraz qabaqdadır, o böyük binadır. Bir də idarəetmə kompüterlər hamısı buradadır. Təbii ki, hər şey avtomatlaşdırılmış şəkildədir. Yokogawa şəklindən, Yapon şirkətindən. İki dənə ayrı idarə. Bu HDP aiddir, Sepolitin aiddir, ora polipropilen. Nə qədər işçiniz var? Hal-hazırda şirkətdə dediyim kimi 500-dən çox insan çalışır. Hal-hazırda biraz çoxdur, 600-dən çoxdur, amma onların bir qismi... İkisində bir yerdə yoxsa bir yerdə? İkisində bir yerdə. Onların bir qismi tikintiyə məsuliyyətli idilər. Onlar bu yaxınlarda təzə layihələrə keçəcəklər.
Burada daimi biz düşünürük ki 550-600 nəfər adam qalacaq. Heydər Əliyevin yoluyla baxsaq, nə qədər qadındır burada çalışanları? Burada qadınların sayını hələ mi ki çatmamışıq tam o göstəriciyi, amma artırırıq. Çox nəhəng ərazidir. Yəqin ki, bu nəhəng ərazinin təhlükəsizlik sistemi də kifayət qədər etibar olmalıdır. Necə nəzarət edilmişsiniz bütün əraziyə? Zavodun ümumi perimetr təhlükəsizliyindən danışdınız. Bizdə zavod klas 2-dir, amma bizim istifadə elədiyimiz perimetrləmə, zaburlanma, hasarlanma işləri klas 1-dir. Dəyiz, belə deyək, bu Sanqaçal terminal kimi qorunur. Daha o dərəcədə biz bir pillə üstündəyik. Bizdə istifadə elədiyimiz bütün texnikalar, avadanlıqlar ən son modellərdir. Hətta atmosferə buraxdığımız istifadə olunmuş qazlar birbaşa atmosferə çıxmır. Qayıdır təzdən istehsala, ikinci dəfə prosesdən keçərək daha təmiz şəkildə çölə çıxır. Çirkab sularımız yenə yüksək səviyyədə idarə olunur. Biz özümüz birbaşa çirkab sularını buraxmırıq ətraf mühitə, biz bunu veririk Azərkimiyyəyə. Bu da yenə qorunur və hər ay bunu nümunələr, sampollar götürülərək laboratoriyada, dövlət laboratoriyasında analizdən keçirir. Əməyin təhlükəsizliyinə gəldikdə isə bütün işlərimiz işə icazə forması ilə tənzimlənir. Mütləq şəkildə bu 48 saat öncədən planlanır. Yəni heç bir iş həmin dəqiqə görülmür. 48 saat öncədən planlanır, danışılır, müzakirə edilir. Bütün təhlükəsizlik tədbirləri alındıqdan sonra işə başlayırlar. Force majeure hallarda isə bizim force majeure qrupları var. Deməli, bizdə burada smen rəhbəri, təhlükəsiz üzrə mən və operation manager force majeure halları müzakirə edirik və deyirik hansı işlər görülə bilər, hansı işlər görülə bilməz. İstifadə elədiyimiz ximikatlarla bağlı zəngin kitabxanamız var, həddindən artıq zəngin bir kitabxanadır. Deməli, biz istifadə elədiyimiz hər bir kimyəvi maddə üçün biz MSTS, yəni onun təhlükəsizlik məlumat vərəqəsini alırıq və ona uyğun onun istifadə mexanizmini işləyirik. Və bu, hamı üçün istifadə olunan bir şəkildə 4-5 yerdə zavodumuzda var. Hər hansı bir əməkdaş istənilən vaxtı bunu açıb istifadə eləyə bilir. Bundan başqa təlimlərdən danışmaq istəyərdim. Əməkdaşlarımız 15 ölkəyə yaxın təlimlərdə olmuşdur. Harada ki, belə bir zavod var, orada deməli, həm bunlar praktika keçirlər, həm öz biliklərini artırırlar. Bu da bizə kömək edir ki, həmin işçilər öz iş sahəsində daha effektiv işləsinlər, daha sabahlı olsunlar və eləcə də biz onlardan daha yaxşı bəhrələnə bilək təhlükəsizliyi üzrə. Tikinti prosesi başlamadan, təməl qoyma zamanı bizim lider üçün, cənab prezident üçün hazırladığımız zavodun şəkili, vizualizasiya 3D əsasında qurulmuşdu. O zaman bu zavod belə görsəndir, nətər tikiləndən sonra olacaq. O zaman bu söhbət gedir 39 aydan qabaq. Bəli, 39 ay bundan qabaq. Və gördüyümüz hal-hazırda canlı zavod tam şəkillə deyildi demək olar ki. Və bizim üçün böyük fəxrdir ki, o vaxtı hesablanmalarımızdan biz çox fərqlənmədik. Elə mənə gəlir ki, bu lövhənin qabağında da biz hörmətli Fərid müəllimə vidalaşıq. Çünki biz bununla başlamalıydıq və bununla da bitirməliydik. Biz gəzdik, dolandıq, prezidentin açılışını elədiyi bu möhtəşəm obyektdən elə təəssüratlarımızı bu lövhənin qabağında da yekunlaşdıraq. Təşəkkürəm, Fərid. Çox sağ olun. Uğurlar arzuyuram sizə. Məncə, tamaşaçılarımıza imkan daxilində məlumat çatdıra bildik. Sağ olun. Çox sağ olun. Bilirsiniz, bu görüşlərdə mənim müşahidə etdiyim xüsusi bir ictimai apalur yenədir. Hökumət üzvlərinin fəaliyyətində parakəndəlik yoxdur. Rabitəsizlik yoxdur. Bir qarşılıqlı əlaqə var. Tutaq ki, Cənub Dəhlizi müşavirəsinin təyinatı beynəlxalqdır. Azərbaycanın qitə ilə, dünya ilə əlaqəsinin təcəssümüdür. Amma bu əlaqənin bir ucu sadə insana. Tutaq ki, lap elə Sumqayıtda Sokar Polimerdə çalışan adi işçiyə çıxır. Söhbətin gedişində birdən xatırlayırsan ki, bu əraziyə İtaliya prezidentinin olması demək təsadüfi deyilmiş. İtaliya prezidenti isə Cənub Dəhlizinin reallaşmasında İlham Əliyevə ona lazım olan dəstəyi verdi. Bütün oponentlərinin niyyət, tələb və təşəbbüslərinin rəğmən. Deməli, Azərbaycanın hər bir üzvü alidən adiyə beynəlxalq vacibliyin əvəz olunmaz komponenti ola bilir. Dövlət güclənir, gücləndikcə vətəndaş güclənir, vətəndaşın güclənməsi isə dövlətin güclənməsinə təkan verir. Bu əlaqə daimidir. Elə buna görə də Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevlə söhbətə mən elə buna qədərki müsahibələrin davamı orada səslənən suallardan aldığım cavablardan doğan yeni suallarla getmişdim. Sami əlim, islahatlar dediyimiz, amma əslində inqilabi proseslər davam edir. Minimum əmək haqqı və minimum pensiya məbləği mart ayının 1-dən artırılacaq.
vətəndaşın sosial vəziyyəti və müdafiəsinə cavabdeh olan bir nazirliyin rəhbəri kimi müşahidələrinizi bilmək istəyirəm. Çox düzgün buyurdunuz. Bu inqilabi dəyişiklikdir və cənab prezidentin həyata keçirdiyi sosial yönümlü siyasətin, sosial islahatların ən vacib, ən önəmli halqalarından biridir. Bilirsiniz ki, minimum əmək haqqının 40% artırılması, minimum pensiyaların 40% artırılması çox böyük maliyyə yükü olmağına baxmayaraq, cənab prezident bu addımı məhz Azərbaycan vətəndaşlarının rifahının daha da yaxşılaşdırılması üçün, onların gəlirlərinin artırılması üçün addı. Və ilk dəfə olaraq artıq Azərbaycanda minimum əmək haqqı ölkə üzrə orta yaşayış minimumuna bərabər oldu. Minimum pensiyalar isə pensiyacılarımız üçün yaşayış minimumundan daha artıq məbləğdə təsbit edildi. Və burada dövlətin sosial rolu, sosial yönümlüyü bir daha özünü göstərdi. Dövlət məhz yaşayış minimumundan aşağı gəlir əldə edən insanlar üçün öz sosial rolunu üstləndi və onların pensiyalarının yaşayış minimumundan daha da artıq olması üçün vəsaitlərini xərcləməyi nəzərə aldı. Bəzən müəyyən suallar olur ki, nəyə görə pensiyalar aşağıdır və digər bu qəbildən suallar. Bildirim ki, pensiya sistemi bir sığorta sistemidir. Yəni, hər bir vətəndaşın işlədiyi dövr ərzində sosial sığorta olaraq ödədiyi vəsait dəfələrlə indeksləşdirilərək, orta hesabdan götürsə ən azı 3 dəfəyə qədər qalxaraq vətəndaşa pensiya qismində qayıdır. Və təəssüf ki, bir çox vətəndaşlarımızın işlədikləri dövrdə ödədikləri vəsaitlər aşağı rəqəmlər olmuşdu və təqribən 233 min vətəndaşımızın aldığı pensiya 160 manatdan aşağı bir rəqəm idi. Və cənab prezidentin bu inqilabi qərarı ilə minimum pensiyaların 160 manata qaldırılması ilə pensiya fondunun vəsaitlərindən əlavə illik 49 milyon vəsait xərclənərək bu vətəndaşlarımızın hər birinə 160 manat məbləğində pensiya ödəniləcəkdir və 233 min vətəndaşımızın, pensiyacımızın 140 mini məhz əlilliyi olan şəxslər idi ki, burada da dövlətin sosial rolu bir daha göründü. Minimum əmək haqqı ilə bağlı isə mən bildirim ki, bu nəinki 180 manatdan aşağı əmək haqqı alan, eyni zamanda 180 manatdan yuxarı ölkə üzrə təsdiq olunmuş vahid tarif cədvəli üzrə işləyən bütün şəxslərə şamil olunacaqdır və ümumilikdə dövlət sektorunda işləyən 450 mindən çox insanın əmək haqqısı ciddi şəkildə artacaqdır. Və bu artımın nəticəsində dövlət büdcəsindən əlavə bu il üçün 335 milyon manat, gələn il üçün 400 milyon manat vəsait ayrıldı. Eyni zamanda özəl sektorda da ən azı 150 min insanın əmək haqqısı təqribən 25-30% artacaqdır və əlbəttə o da domino effekti ilə daha yüksək əmək haqqı alanlara da təsir edib, onların da əmək haqqının artmasına səbəb olacaqdır. Yəni, ilkin gözləntimiz odur ki, bu iki qərar birlikdə 850 minə yaxın vətəndaşımızın gəlirlərinin ciddi şəkildə artmasına kömək olacaqdır və əlbəttə ki, bu inqilabi qərarların icra olunması üçün də nazirlik olaraq üzərimizə düşən bütün işləri təmin edəcəyik. Artıq bununla bağlı təbliğat işlərini ciddi şəkildə aparırıq. Bütün şirkətlərə, bütün özəl sahibkarlara müvafiq məlumatlar bildirilib ki, martın 1-dən artıq əmək müqavilələrini yeni minimuma uyğunlaşdırsınlar. Yəni 180 manatdan aşağı olan bütün əmək müqavilələrini yeniləyərək 180 manat məbləğində ən azı təsbit etsinlər. Digər tərəfdən dövlət sektorunda işləyən şəxslərin əmək haqqı sistemi olan vahid tarif cədvəli yenilənmişdir. Bu 180 manatdan başlayaraq 900 manata dək dəyişən tarif, vəzifə maaş tarif cədvəlidir və bu cədvəl də yenilənmişdir. Maliyyə Nazirliyi ilə birlikdə biz artıq yenilənmiş maliyyə cədvəlini də Nazirlər Kabinetinə təqdim etmişik. Yaxın günlərdə onun təsdiq olunması gözlənilir və bunun əsasında da mart ayının 1-dən etibarən dövlət işə götürən rolunda çıxış etdiyi sektorlara da bu qərarlar tam olaraq icra olunacaqdır. Minimum pensiya ilə bağlı isə artıq qanun layihəsi bildiyiniz kimi 19 fevral tarixində Milli Məclisin plenar iclasında qəbul edildi və cənab prezident tərəfindən yaxın günlərdə bu qanun layihəsi imzalanıb, onun icrasına dair fərmanla
müvafiq göstərişlər bizlərə veriləcəkdir və mart ayının 1-nə də artıq pensiya fondunun bütün heyəti müvafiq hazırlıq işlərini görürlər. Mart ayının pensiyalarında artıq minimum pensiya 160 manat olacaqdır. Cənab Nazir, şəhid ailələr üçün prezident təqaüdünün artırılmasının təmin edilməsi və şəhid vərəsələrinə bir dəfəlik ödəmələrin verilməsi sayəsində vəziyyət necə elə indi? Burada çox müsbət irəliləyişlər var. Bilirsiniz ki, bu cənab prezidentin atdığı növbəti bir humanist addım idi və nəzərə alaraq ki, ilk fərman onun ümumxalq dəstəyi ilə ölkə başçısı seçildikdən sonra imzaladığı ilk fərman təqribən 9000 şəxsimizi əhatə edirdi. Ötən il biz təqribən 3100 şəhidimizin 4200 vərəsəsinə ödəniş etmişdik. Artıq yanvarın 28-də yeni fərmanın imzalanmasından sonra daha 1000 vərəsəyə təqribən ödənişlər edilmişdir və daha 200 şəhidimizin 350 vərəsəsinə dair də qərar qəbul edilmişdir. Onun da ödənməsi yaxın günlərdə baş tutacaqdır. Yəni, son hədinə bax. Bu ilin sonuna dək hər bir şəhidimizin vərəsəsinə ödəniş edib yekunlaşdıracaq. Orta hesabdan bizim təqribən 8500-9000 şəhidimizin vərəsəsinə ödənişlərimiz qalıbdır və hər ay orta hesabdan 1000 şəhidimizin vərəsələrinə ödəniş edərək ilin sonuna dək biz tam şəkildə bu ödənişləri yekunlaşdırmağı gözləyirik. Təzəvvür edin, iki qərara biz toxunduq. Minimum əmək haqqı və minimum pensiyaların qaydılması. Onların toplam maliyyə yükü təkcə bu il üçün 400 milyona yaxındır, gələn il üçün təqribən 450 milyona yaxındır. Əlavə olaraq 100 milyon bu şəhid ailələrinə bir dəfəlik ödənişlə bağlı ediləcək ödənişlər. Şəhid ailələrinin aylıq müavinatının 300 manata çatdırılması da təqribən 15 min şəhidimizə əhatə edəcək. Əlavə 8 milyon manat o da vəsait gətirəcək. Eyni zamanda cənab prezidentin müxtəlif digər sərəncam və fərmanları ilə tələbələrə verilən təqaüdlərin artırılması, dövlət sifarişlərinin sayının artırılması və digər sosial yönümlü addımlara baxanda görürük ki, ancaq bu son belə deyək, bir ay ərzində, hətta yarım ay ərzində verilmiş fərmanlarla artıq 500 milyon manatlıq əlavə vəsait vətəndaşlarımıza ödəniləcəkdir. Əlbəttə, cənab prezident bunun birbaşa nəyin nəticəsi olduğunu da bildirdi. Çıxışlarında qeyd elədi ki, biz artıq o iqtisadi potensialı yaratdıq. Bizim vəsaitimiz var. Ötən illərdə görülən işlər nəticəsində bu ciddi bir əlavə vəsaitimiz gəlir, ciddi əlavə vəsaitimiz yaranır və bu vəsait də başqa sahələrə deyil, məhz insanlarımızın rifahına yönəldilir. Onların sosial cəhətdən dəstəklənməsinə yönəldilir. Və bununla yanaşı, hələ ötən ilin büdcəsində nəzərə tutulmuş ciddi vəsaitlər var. Şəhid ailələrinə və müharibə əlillərinə mənzil təminatı. Mən qeyd eləmək istərdim. Ötən il bilirsiniz, nəzərdə tutulduğundan 3 dəfə artıq olmaqla 626 mənzil və fərdi evlər şəhid ailələrimizə, müharibə əlillərimizə təqdim olundu. Və cənab prezident 1 avqust tarixində belə bir mənzillərin açılış mərasimində özü şəxsən iştirak elədi, həm avtomobilləri təqdim elədi, bizim müharibəlilərimizə həm mənzillərlə tanış oldu və öz ehtiyat vəsaitindən əlavə 20 milyon vəsait ayırdı və bu 20 milyon manatda imkan verdi ki, qeyd etdiyim ki, biz 626 mənzil cəmi ötən il vətəndaşlarımıza təqdim edək. Bu il üçün cənab prezident investisiya proqramında bu məqsədlər üçün 55 milyon manat vəsait nəzərdə tutmuşdur və bunun çərçivəsində biz ən azı 800 mənzil və fərdi evi əlillərimizə, müharibə deməli əlillərinə və şəhid əlillərimizə təqdim eləyəcəyik. Ümumilikdə siyahımızda təqribən 4000 ailə var və ölkə başçısının verdiyi tapşırıqlar çox sürətli şəkildə bu siyahıda olan bütün müharibə əlillərimizə, şəhid əlillərimizə bu mənzil və evlərin təqdim edilməsidir. Digər tərəfdən müxtəlif müavinətlərin mütəmadi artırılmasına dair müzakirələr aparılır. Yəni, baxdıqda sosial siyasətimiz son 6 ay ərzində cənab prezidentin verdiyi fərmanların nəticələrini biz bugün görürük. Cənab prezident 2 avqustda mənzillər üçün əlavə vəsait ayırdı, 9 avqust tarixli fərmanı ilə dost agentliyini yaratdı, 5 sentyabr tarixli fərmanı ilə elektron
məşğulluq, e-sosial portalı, elektron pensiya təminatına dair qərarlarını verdi. Və bu tapşırıqların, fərmanların icrası məhz bugünkü yeni fərmanlara gətirib çıxardı. Çünki bilirsiniz, o dost agentliyinin, dost konsepsiyasının yaradılması, sadələşdirmə, asanlaşdırma prosedurlarının təmin edilməsi bizə imkan verdi ki, elektron bazalarımızı təkmilləşdirək və artıq keyfiyyətli məlumat bazası əldə edərək keyfiyyətli təkliflər irəli sürə bilək. Çünki istənilən bir təklifin dalında onun maliyyə hesablanması, əslandırması durmalıdır. Və bu maliyyə hesablanması, təklifin hesablanması üçün ilk növbədə ciddi databaza yaradılmalıdır. Və bu databazanın yaradılması da məhz Cənab Prezidentin 5 sentyabr tarixli fərmanı ilə verilmiş elektronlaşma ilə bağlı tapşırıqların nəticəsi idi. Və onlardan da ən böyüyü hər halda növbəti inqilabi bir dəyişikliyi olan elektron pensiya təyinatı məsələsi idi. Yeri gəlmişkən, elektron pensiyadan danışırıq. İlin əvvəlindən pensiya təyinatı avtomatlaşdırıldı. İndi necədir vəziyyət bu sayədə? Adamların öyrəşməsi necə gedir və bu nümunənin sosial təminat sisteminin bütün digər həlqələrində istifadəsinə nə vaxt keçirsiniz? Şahin mən, bu bizim üçün çox böyük bir test idi, sınaq idi özümüz üçün də. Çünki yanvar ayının birindən etibarən artıq qeyd etdiyimiz kimi pensiya yaşına çatan şəxslər üçün təqribən 70%-ni onların əhatə edəcək elektron pensiya təyinatı mexanizmi başladı və bu proaktiv xidmət olaraq, yəni vətəndaşın müraciətini, hətta elektron müraciətini gözləmədən belə sadəcə faktın özünü nəzərə alaraq onlara pensiya təyinatına başlandı. Bugünkü günə 3800-dən artıq vətəndaşımıza elektron pensiya təyinatı aparılmışdır. Və bu pensiya təyinatından bağlı çox saylı biz vətəndaşlarımızdan müsbət fikirlər eşidirik. Onlar bildirirlər ki, hansısa qohumları, tanışları əvvəlki dövrlərdə ancaq arxiv sənədlərinin toplanmasına 2-3 ay vaxt itirirdilər. Amma bunlar üçün çox böyük bir sürprizə səbəb olur. Ad günlərində onların təyinatı avtomatik olaraq ya SMS, ya məktubla onlara bildirir. Ona görə də çox müsbət biz nəticələr əldə edirik və bunun genişləndirilməsi istiqamətində də addımlar atılır. Yanvar-fevral ayı əsasən yaşa görə pensiya təyinatının avtomatlaşdırılması istiqamətində iş aparıldı. Mart ayının birindən əlilliyə görə pensiya təyinatının avtomatlaşdırılmasını planlaşdırırıq. İnşallah mart ayının birindən bütün elektron sistemlərimiz hazırlığı yekunlaşdıqdan sonra əlilliyə görə pensiya təyinatında yenə də eyni qaydada tam avtomatlaşdırılmış şəkildə vətəndaşın müraciəti olmadan sadəcə onun əlilliyi təsdiq olunursa, vətəndaşa əlilliyə verilən gün, əlillik verilən gün ona pensiya təyinatı avtomatik qaydada aparılacaqdır. Növbəti mərhələdə pensiya sahəsində digər 30%-lik qeyd etdiyim kimi ilk mərhələdə nəzərdə tutulmamış kontingent üzərində də işləyəcək. Bunlar kimdir? Bunlar məsələn müxtəlif güzəşli şərtlərlə pensiyaya çıxan insanlar və ya bu pensiya qanunvericiliyinin 9-cu maddəsi dediyimiz xüsusi ağır şəraitdə işləyən insanlara aiddir. Və ya pensiya qanunvericiliyinin 20-ci maddəsi ilə xüsusi rütbəli şəxslər, hərbi qulluqçular, dövlət qulluqçuların pensiya şərtləri. Çünki bu şərtlər tək yaşa bağlı deyil. Bunlar fərqli kriteriyalar üzərindədir. Biz hal-hazırda onun üzərində də ətraflı məlumat bazasının yaradılması üzərində iş aparırıq və düşünürəm ki, ilin sonuna dək biz dediyim o digər 30% vətəndaşlarımızda biz əhatə edə biləcək sistemləri tam şəkildə ortaya qoya biləcəyik. Və bu bizim üçün böyük bir yolun başlanğıcıdır. Çünki pensiya avtomatlaşdırılması əlbəttə Nazirliyin göstərdiyi xidmətlər içərisində ən əhatəlisi, ən böyüyü pensiya təminatıdır. 1 milyon 300 min vətəndaşımız əhatə edir. Ondan sonra növbədə sosial müavinət təyinatı var. Təqribən 500 min vətəndaşımız əhatə edir. Prezident təqaüdlərinin təyinatıdır. O təqribən 70 min vətəndaşımızı əhatə edir. Yəni növbəti mərhələlərdə bu təcrübənin digər xidmətlərə gətirilməsi də planlaşdırılır və bizim ilkin planımız bu ilin birinci yarısında hazırlıq işlərini görərək ikinci yarısından başlayaraq artıq müəyyən növ sosial müavinətlərin təyinatının avtomatlaşdırılmasıdır. Və 3 illik proqramımız var. 3 ilin sonunda biz artıq xidmətlərimizin 124 xidmətin ən azı 70%-ni tam avtomatlaşdırmağı hədəfləyirik və mən düşünürəm ki, bu 3 illik proqram icra olunduğu təqdirdə bizim vətəndaşlarımızın sosial xidmətlər sahəsində məmnunluğu dəfələrlə
artacaqdır. Bu həftə siz müharibə əhliləri, veteranları, şəhid ailələri, tərxis olunmuş hərbçilərlə bir görüş keçirdiniz. Hansı problemlər, təklif və qayğılarla qarşılaşdınız? Çox gözəl, çox səmimi bir görüş oldu. Mən qeyd eləmək istərdim ki, görüşümüzü biz ilkin olaraq təqribən 1 saat yarım planlaşdırmışdıq. Amma o qədər səmimi söhbət, müzakirələr, isti müzakirələr getdi ki, görüşümüz təqribən 3 saata yaxın çəkdi. Və orada demək olar ki, bütün hərbçilər, şəhid ailələri, veteranlar, tərxis olmuş hərbçilərimizlə bağlı bütün ictimai birliklər, qeyri-hökumət təşkilatları demək olar ki, təmsil olunurdu. Və hər biri söz aldı, hər biri öz fikirlərini bildirdi, hər biri öz təkliflərini bildirdi, hər biri cənab prezidentə, birinci vitse-prezident Mehriban xanım Əliyevaya böyük təşəkkürlərini bildirdilər. Çünki bilirsiniz, bu sosial təşəbbüslərin mütləq əksəriyyətinin arxasında məhz Mehriban xanım durur. O sosial sahədə verilən təşəbbüslər, yeniliklərin bir çoxu məhz onun təşəbbüsü ilə reallaşır və bunu da bizim vətəndaşlarımız çox gözəl bilirlər. Onlar öz təşəkkürlərini çatdırdılar, görülən işlərə çox yüksək qiymət verdilər və eyni zamanda yeni məsələlər qaldırdılar. Həm müavinətlərin məbləği ilə bağlı, müavinətlərin əhatə dairəsi ilə bağlı, müxtəlif sosial təminat, reabilitasiya məsələlərlə bağlı, hərbçilərin, şəhid ailələrinin, xüsusilə milli qəhrəmanlarımızın, döyüşçülərimizin, şəhidlərimizin onların daha geniş təbliğ olunması ilə bağlı. Yəni, müzakirələrimiz tək sosial müdafiə, sosial təminat məsələləri deyildi. Müzakirələrimiz eyni zamanda Qarabağ döyüşlərində, Böyük Vətən müharibəsində, digər belə deyək, müharibələrimizdə iştirak edən vətəndaşlarımızın, şəhid olsun, əlil olsun, veteran olsun, hər birinin fikirlərini eşitməkdir. Və onların dövlətçiliyə sədaqətini bir daha gördük. Təklifləri qeyd elədik, müzakirə elədik ilkin olaraq. Hər birinin müsbət və mənfi cəhətlərini analiz elədik və razılaşdıq ki, bizim ictimai şuramızda bir çox qeyri-hökumət təşkilatları təmsil olunur və ictimai şuranın bir işçi qrupu da məhz bu məsələlərə həsr olunub. Qərarı aldıq ki, Nazirliyin əməkdaşları bütün bu təqdim olunmuş təkliflərin hər tərəfli təhlilini həyata keçirsin. Ondan sonra ictimai şuranın işçi qrupunda biz bunu yenə də qeyri-hökumət təşkilatlarımızın iştirakı ilə müzakirə edək. Ən uğurlu məqsədə uyğun seçdiklərimizi artıq təklif kimi formalaşdıraq və hökumətə təqdim edək. Təşəkkür edirəm, cənab nazir. Təşəkkür edirəm. İslahatların yeni dalğasının vətəndaş psixologiyasında etibarla inamla oturuşması məsələnin bir tərəfidir. Amma bunun az əhəmiyyətə malik olmayan bir cəhət də var. Bu da vətəndaşın islahata uğurla məruz qalmış tərəf kimi özünü dövlətə təqdim etməsidir. Yəni, prezidentin islahatlar paketi vətəndaşa humanitar yardım bağlaması təklif etmək deyil. İlham Əliyevin islahatlar gündəliyində həm də bir bağışlamaq, bir amnistiya düşüncəsi var. Məsələn, mən dövlət başçısının sadə desək, bəzi çoxmənzilli binaların istismarına icazə verilməsinin sadələşdirilməsi haqqında fərmanını məhz bu cür anlayıram. Dövlət hər şey eləyir ki, vətəndaş onu vətən kimi sevə bilsin. Bilirəm, biraz pafoslu alındı, amma başqa ifadə tərzi də tapa bilmədim. Samir müəllim, bəzi çoxmənzilli binaların istismarına icazə verilməsinin sadələşdirilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanından danışacağıq təbii ki. Sənədi artıq İstər jurnalistika camiyyəsində, istərsə də elə bu sənədin predmeti olan qurumlarda inqilabi adlandırırlar. Nədə də bu sənədin inqilabi mahiyyəti? Həqiqətən, Cənab Prezident imzaladığı fərman çox böyük əhəmiyyətə malikdir. Əhatə dairəsinə gəldikdə isə bu, on minlərlə ailənin hüquqlarının, mülkiyyət hüquqlarının tanınmasına köməkliyə edəcəkdir və çox qısa bir zaman, qısa bir müddət ərzində, yəni prosedurlar o qədər sadələşdirilibdir ki və konkret olaraq aidiyyəti dövlət orqanlarına verilmiş tapşırıqlar onların yerinə yetirilməsindən sonra qısa müddət ərzində həmin ailələr, yəni bugün 2019-cu ilin yanvarın ayının 1-inə qədər tikintisi başa çatmış, lakin dövlət tərəfindən rəsmi olaraq istismara qəbul olunmamış, amma İçində yaşayış olan, yəni həmin ailələr, həmin binalarda yaşayan ailələrin mülkiyyət hüquqlarının tanınması, həmin binalarının qısa müddət ərzində istismara qəbul olunması, onların tam infrastruktur, yəni su, qaz, işıqla təmin olunmasını verilmiş müddət ərzində həyata keçiriləcək. Yəni bir gün biz son illər ərzində
Bilirsiniz ki, bu məsələ ictimaiyyətdə də müzakirə olunurdu, televiziyada bu məsələ çox diqqət yetirirdi. Bir çox binalar var ki, hansılar ki, rəsmi olaraq istismara icazə verilməmişdi, amma bu binalarda insanlar yaşayır və bunların sayı 10 minlərlədir, yəni 10 minlərlə ailələrdir. Hansılar ki, indi qısa müddət ərzində öz mülkiyyət haqqında sənədlərini əldə edə biləcəklər. Yəni təsəvvür edin ki, insanlar vəsait ödəyir. Amma əmlakından səmərəli istifadə edə bilmirlər, çünki dövlət tərəfindən təsdiq olmuş, bunu təsdiq edən sənədi əllərində yoxdur. Ona görə düşünürəm ki, həqiqətən bu fərman inqilabi xarakter daşıyır və qısa müddət ərzində, son illər ərzində yığılmış bu problemlərin həll olunmasında bir mənalı həll edici rol oynayacaqdır. Yəni sözün birbaşa mənasında evləniblər, sadəcə olaraq nikah şəhadətnamələri yox idi və biz bundan sonra bunların evliliyini rəsmən tanıyacağıq. Belə demək olar. Bugünkü gündə mülkiyyət hüququnun tanınması üçün sənədlərin olması, yəni bu həm dəyər baxımından bir qiymət bunun yəni əmlakın dəyərini göstərir. Eyni zamanda da onu artıq vərəsə verməyə, hədiyyə etməyə, satmağa, alqı-satqı prosesində iştirak eləmək üçün bir və eyni zamanda ipoteka kreditin götürülməsi üçün girov kimi qoyulmasında və bir çox müxtəlif istər sosial, istər iqtisadi fəaliyyətdə mütləq olan bir atributdur, yəni bu həmin sənədin olması. Samir bəlim, bu vəziyyət niyə belə yarandı? Səbəblərin zəhmət olmasa deyin, nə olmuşdu birdən-birə? Nə baş verdi ki, bu boydana belə, belə deyək də, qeyri-qanuniliyin bir kompleks şəkli yarandı? Mişam, bildiyiniz kimi, keçən ilin avqust ayında Canan Prezidentin fərmanı ilə Bakı şəhərində tikintiyə icazənin və istismara qəbulun icazəsinin verilməsi səlahiyyətləri Dövlət Şəhər Salma və Arxitektura Komitəsində verilmişdir. Və məhz o ərəfədən bizim komitəyə də istismara qəbulla bağlı müxtəlif təşkilatlardan, istər mənzil tikinti kooperativlərdən, istər məhdud məsuliyyətli cəmiyyətlərdən, istər də bəzi vaxt sakinlərdən müraciətlər daxil olmağa başlamışdı, şikayətlər daxil olmağa başlamışdı ki, illərlə bu məsələ həll olunmamışdır. Biz artıq bu evlərdə yaşayırıq, hətta sakinlər də onu qeyd edirlər ki, amma mülkiyyət hüququnu təsdiq edən sənədi ala bilmirik. Bununla bağlı biz bu məsələləri araşdırmağa başladıq. Bu məsələ ilə bağlı Cənab Prezidentə məruzə olundu və bu məsələnin tam dərindən araşdırılması üçün həm Prezident Administrasiyasının iştirakı ilə aidiyyəti dövlət orqanlarından bir yerdə bu məsələnin araşdırılması tapşırıldı və müxtəlif səbəblər var əlbəttə ki, amma mən onları üç böyük bir bloka bölərdim. Birinci blok sənədləşmənin düzgün aparılmaması. Yəni, təsəvvür edin ki, hansısa bir mənzilli tikinti kooperativi torpaq sənədini əldə edir, layihələndirmə sənədlərini əldə edir, hətta binaları bir çox hallarda dövlət ekspertizadan keçirilir. Amma son nəticədə aidiyyəti dövlət orqanlarından rəylər alınmır, məsələn, Ekologiya Nazirliyindən, Səhiyyə Nazirliyindən və tikintiyə icazə sənədi almır və tikməyə davam eləyir, vaxt keçir. Əlbəttə ki, müraciət edir o zaman Bakı Şəhər İcra Hakimiyyətinə və sənədlər təqdim olunduqda bu prosesi bitirmək üçün istismara icazə sənədi verilməlidir. Amma istismara icazə sənədinin verilməsi üçün istismara ilk öncə bu proses başlamalıdır. Yəni, tikinti icazə verilməlidir ki, istismara da o qəbul olunsun. Hətta Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş xüsusi formada istismara icazədə orada bir ayrıca qrafa var və qrafada tikinti icazəsinin nömrəsi və tarixi göstərilməlidir. Bu sənəd olmadıqda və yaxud bir çox sənədlər olmadıqda əlbəttə ki, bu sənədin tikinti icazə sənədinin verilməsini mümkünsüz edirdi. İkinci böyük bir problem ondan ibarət idi ki, baxmayaraq ki, bütün sənədləşmə həyata keçirilirdi və layihələr təsdiq olunurdu, amma bəzi hallarda həmən layihələrdən kənarlaşmaya yol verilirdi. Misal üçün, 1000 kvadrat metrə tikilməlidirsə, əvəzində 1200 kvadrat tikilirdi, 1100 kvadrat tikilirdi və əlbəttə ki, bu məsələnin yalnız layihəyə uyğun hansısa bir tədbirlərin görülməsinə çıxış yolu idi. Onunla da artıq iş adamları razılaşmırdı. Əlbəttə ki, bu insanlar bu binalarda yaşayırdı. Bir çox hallarda hətta o əlavə kvadratlar insanlara satılırdı.
Bu bir büyük bir bloktu. Bir de üçüncü çok maraqlı bir meseleyle biz rastlaştık. Onu biz bazı binaların, yani kabul olunmamış ve mülkiyet hüququ olmayan binaların sakinleri tarafından müraciətler zamanı biz aşkar elədik ki, baxmayaraq ki, bir çox hallarda sənədləşmə də yerindədir, amma mənzil tikinti kooperativlərinin rəhbərliyi müraciəti etmirdi. Əslində, qanunvericilikdə mövcud qanunvericiliyə istismara qəbul yalnız həmin təşkilat tərəfindən müraciəti əsasında həyata keçirilir. Biz də o səbəbi araşdırmağa başladıq. Məlum oldu ki, bəli, həmin təşkilatların səbəbi ona görə yaranmır ki, mövcud qanunvericiliyə uyğun olaraq istismara qəbul olunmuş binalı və 50%-dən çox mülkiyyət hüququnu alan binalarda, yəni əgər yaş sakindən 50% mülkiyyət hüququnu alırsa, artıq bir ay ərzində həmin mənzil tikinti kooperativləri ləğv olunmalıdır. Və onun əvəzində binanın idarə etmə, sakinlər tərəfindən təyin olmuş idarə etmə strukturu yaradılma. Bu həm qıraqdan cəlb olunmuş idarə etmə şirkəti ola və həm özləri daxilində müştərək bir şirkət yaradıb həmin binanın idarə edə bilərdilər. Biz hamımız bilirik ki, müraciətlərin olmaması ondan qaynaqlanırdı ki, orada idarə etmək üçün vəsaitlər yığılırdı və yəqin ki, biz düşünürük ki, bu səbəbdən o maraq da o qədər də yüksək deyildi. Amma bu hallarda düzdür, çox deyildi, amma bu hallardan da biz rastlaşırdıq. Yanvar ayının 1-i 2019-cu ilə dək olundu, öyrə hat edir də. Bu tikib yanvar ayının 3-də, 5-də, fevralın taq ki 19-una, 20-sinə qədər, 21-inə, 22-sinə qədər olan dövrə əhatə eləyir. Onlar hansısa bir şəkildə vəziyyətdən çıxmağından ötürü bizim dırnaqarası ənənəvi yollarla problemi həll etməyə çalışmayacaqlar ki, tutaq ki, sənədləşdirmə işində bunlar öyle eləyə bilərlər ki, bu yanvar ayının 1-inə düşüb də güya. Fərmanda konkret meyarlar göstərilibdi. Və mən düşünürəm ki, və artıq bununla bağlı bir siyahlar da tərtib olunub Fövqəladə Hallar Nazirliyi tərəfindən və təqdim olunub Prezident Administrasiyasına və bu məsələyə çox ciddi nəzarət var. Bununla bağlı yerli icra hakimiyyəti orqanlarına da bu siyahlar yenidən göndərilmiş, yenidən yoxlanılmışdı və düşünürəm ki, burada hər hansı bir problem gözləmir. Çünki çox güclü nəzarət var və bununla bağlı möhtərəm prezident çox ciddi tapşırıqlar vermişdi. Mən düşünmürəm ki, burada kimsə səhvə yol verməyə çalışacaq. Eyni zamanda da onu da qeyd eləmək lazımdır ki, artıq tikinti sahəsində aidiyyətli dövlət orqanlarına həm Fövqəladə Hallar Nazirliyindən, həm yerli icra hakimiyyəti orqanlarından bir yerdə ciddi nəzarət mexanizmi yaradılmışdı. Hansı ki, artıq qanunsuz, yəni tikintiyə icazəsi olmayan tikintilərin həyata keçirilməsinə imkan vermir. Yəni, ilk növbədə tikintiyə icazə sənədi olduqda artıq o tikintinin həyata keçirilməsinə imkan verilir. Eyni zamanda da layihədə qeyd olunan formatda həyata keçirilməsi də aidiyyətli dövlət orqanlarının nəzarəti həyata keçirəcək. Mən düşünürəm ki, bu məsələdə çox ciddi addımlar atılır və atılacaqdır. İslahatların yeni mərhələsində dövlət başlı tərəfindən böyük bir barış ruhu ilə əhatə olunmuş aurası var və bunu hiss eləməmək mümkün deyil. Söhbət istər Mehman Hüseynovun təkrar cinayət işinə xitam verilməsi ilə bağlı məsələlərdən gedir. İstər şəhid ailələrinə bir dəfəlik müavinatın, 11 memuat həcmində bir dəfəlik müavinatın şəhid ailələrinə hat edilən bütün təbəqələrə şamil olunmasından gedir. Bu sənəddə də mən bu prosesin izləyicisi olan jurnalist kimi hesab edirəm ki, bir özünə məxsus amnistiya ruhu var. Yəni, prezident növbəti dəfə bağışlayır və yəqin ki, siz də məndən razılaşarsınız ki, bu bağışlamağın nəticəsində hansı adımlar atılmalıdır və insanlar bundan nəticə çıxarmalıdır, xüsusilə iş adımları? Tamamilə haqlısınız. Bu sənəd əslində həm iş adamlarının, onların işini rahatlaşdırılması üçün baxmayaraq ki, bir çox səbəbləri biz sadaladıq və əslində bu səbəblər məhz onların bu işin düzgün qurulmamasından irəli gəlirdi. Amma gəlin baxaq bu məsələyə, əziyyət çəkən bu problemlərdən kim oldu? Bu binaların sakinləri. Axı bu sakinlər zəhmətlə əldə olmuş vəsaiti gedib həmin o şirkətlərə verməklə həmin binalardan mənzilləri alırlar və öhdəliyi də məhz mənzil tikinti kooperativləri üzərində götürürlər ki, biz bu binanı tikəcəyik, onları istismara qəbul olunacaq və sonunda hamıya söz verilir ki, bugün sabah bu sənəd veriləcəkdir. Amma əslində bu məsələdə cənab prezident həm iş adamlarına, onların o gördüyü düzgün qurulmamış işin nəticəsi olaraq tam sənədləşdirir və əf kimi onu biz qəbul edirik bu formatda. Eyni zamanda isə həmin binalarda və heç bir günahı olmayan sakinlərin artıq öz
mənafələrini və hüquqlarını qorumaq üçün və mülkiyyət hüquqları sənədlərinin alınmasına köməklik edir. Və düşünürük ki, cənab prezidentin bu müdrik addımı həm iş adamlarını düşündürəcək. Çünki bu artıq əfdir və bunun müəyyən vaxtı var. Yəni yanvarın 1-nə qədər tikilmiş binalarda və artıq orada yaşayan insanlarda bu məsələlər həll olunur. Amma bundan sonra onlar həm sənədləşmə işlərinə, həm layihələndirmə işlərinə, həm layihələrin tikintisi zamanı həyata keçirdiyi, həm təhlükəsizlik məsələlərinə, həm daha ciddi olmalıdır, daha məsuliyyətlə yanaşmalıdır. Yəni hər bir ciddi məsələlərə, yəni biz başa düşürük ki, tikinti sektoru kifayət qədər geniş sektordur. Orada daha yüksək səviyyəli mütəxəssislərin cəlb olunması, daha peşəkar mütəxəssislərin cəlb olunması imkanı var. Burada biz tək yaxşı memarlardan, yaxşı tikinti üzrə mütəxəssislərdən deyil, hətta hüquqşünaslardan da danışırıq. Yəni, tikinti sahəsi həm də kompleks yanaşma tələb edir. Bu prosesdə bütün bu məsələləri əhatə eləmək üçün düzgün peşəkarlar cəlb olmaq, eyni zamanda da hər bir sahibkar ilk növbədə sakinlərin, onların gələcək alıcılarının hüquq mənafiələrini güdməlidir. Necə ki, bugün cənab prezident bunu edir. Mən bir məsələni də qeyd eləmək istəyirəm. Həqiqətən də cənab prezident bu son illərdə və ümumiyyətlə prezident seçildikdən sonra hər zaman da onu qeyd eləyirdi və öz işi ilə də onu göstərirdi ki, Azərbaycan vətəndaşı onun siyasətinin mərkəzində durur. Və hər zaman hər bir azərbaycanlının, istər Azərbaycanda yaşasın, istər xaricdə yaşasın, onun hüquq və mənafiyini qoruyur. Və bu məsələ bütün digər məsələlərdən onun üçün daha üstündür. Və mən də düşünürəm ki, həm iş adamları, həm dövlət məmurları öz işini düzgün qurmaqla dövlət siyasətinin həyata keçirməsinə də dəstək olmuş olurlar. Fərmanın icrası ilə əlaqədar hansısa bir bürokratik problemlər, süründürməkçilik sizcə mümkündürmü? Bugün fərmanın müddaları elə yazılıb ki, artıq nə mənzil tikinti kooperativlərin, nə sakinlərin müraciəti də tələb olunmur. Yəni, ilk addım, ilk növbədə həmin icazə, istismara icazə forması Nazirlər Kabineti tərəfindən 15 gün ərzində təsdiq olunacaqdır. Bu artıq biz tərəfindən hazırlanan, imzalanan sənəd olacaqdır. Bununla paralel olaraq 2 ay ərzində Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumları artıq binaları müayinə etməyə başlayırlar. Yəni, burada hər hansı bir müraciətə ehtiyac yoxdur. Bəli, yaxşı olar ki, Fövqəladə Hallar Nazirliyinə müraciətlər də daxil olsun, çünki indiki siyahı var, amma siyahı genişlənə də bilər. Əlbəttə ki, burada həm Fövqəladə Hallar Nazirliyinin, həm bizim əməkdaşlar, həm yerli icra hakimiyyəti orqanlarının nümayəndələrinin iştirakı ilə baxışlar keçirilə bilər və bu məsələ qeyd elədiyim kimi Prezident Administrasiyası tərəfindən nəzarətdədir. Və bu baxımdan bu proses 2 ay ərzində başa çatdırılmalıdır. Artıq bu başa çatdıqdan sonra, yəni müsbət rəy almış binaların sənədləri komitəyə daxil olacaq. Əgər söhbət Bakının inzibati ərazisindən gedirsə, çünki Bakı inzibati ərazisində həm tikinti, həm istismar icazə sənədləri komitə tərəfindən verilir. Əgər digər şəhər və regionlardan gedirsə, yerli icra hakimiyyəti orqanı, icra başçısının aparatına daxil olur və 7 gün ərzində sənədlər hazır olduqdan sonra onların heç bir əngəl olmadan, heç bir bürokratik əngəl olmadan imzalamasına heç bir problem olmayacaq. Ondan sonra bu sənədlər birbaşa həm bizim internet saytı vasitəsilə tikintilərin dövlət reyestrinə yerləşdirilir. Paralel olaraq bu sənədlər təqdim olunacaq həm Fövqəladə Hallar Nazirliyinə, artıq imzalanmış formatda, həm də Əmlak Məsələləri Dövlət Komitəsinə ki, artıq onlar sakinlərin müraciətləri əsasında onların kupça deyilən mülkiyyət hüququnu təsdiq edən sənədlərini təqdim edə bilsinlər. Yəni, proses çox bəsit və sadədir. Təşəkkür edirəm. Biz isə bu çox mühüm işlə, insanların mənzillə, evlə, bina ilə təmin olunması işinə məşğul olan iş adamlarına daha məsuliyyətli olmaq arzuluruq, səhlənkarlıqdan uzaq olmaq arzuluruq. Hesab eləyək ki, prezidentin bu fərmanı bütün o qüsurların üstündən xətt çəkdi və sıfırladı. Bu sıfırdan sonra yəqin ki, hər şeyin daha yaxşı olmasını arzulamaq lazımdır. Çox sağ olun, Mişxanım. Biz də öz növbəmizdə qeyd eləmək istəyirik ki, komitə öz işini düzgün quran, bütün sənədləşdirməyə diqqət yetirən, gələcək sakinlərinin və
ölkə vətəndaşlarının mənafi və hüququnu güdən iş adamları üçün hər cür şərait yaradacaq və biz artıq bu addımları atırıq, ictimaiyyətə bununla bağlı məlumatlar verilir. Bilirsiniz ki, artıq bəzi tikinti obyektlərinin icazənin verilməsi prosesi də sadələşdirilmiş Cənab Prezidentin müvafiq fərmanına əsasən həyata keçirilib. Getdikcə proseslərin iş adamları üçün daha sadə olmasını təmin etməyə davam edəcəyik. Eyni zamanda da biz iş adamlarından da bu məsələyə daha məsuliyyətli və daha da işgüzar yanaşmağa dəvət edirik və hər bir dəstək komitə tərəfindən iş adamlarına veriləcəkdir. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Və bütün bunlardan sonra daha aydın anlaşılır ki, niyə xaos müxalifəti stadiona miting məhsulu yığmağa tələsir? Ona görə ki, sosial problemlərin sürətləri onları tezliklə şüarsız qoyacaq. Məsələn, ola bilər ki, bugün sabah problemli kreditlər məsələsi də məhz az təminatlı təbəqələr üçün həll olunsun. Məsələn, devalvasiya fərqini hökumət ödəsin və ya başqa bir şəkildə məsələ öz yoluna qoysun. Bilmirəm. İntuisiyam dikt edir ki, bu məsələ tez bir zamanda həll olunacaq. Ona görə də təcili bir meydangirlik eləmək lazımdır müxalifətə. Əslində, xaos müxalifətinin təhlükəsi onun siyasi mübarizə üsulları, barışmazlığı, radikallığında deyil. Burada ən təhlükəlisi budur ki, xaos müxalifəti girov saxlanılmaqdadır. Belə bir söz var, flankəsə flankəs saxlayır. Ədəbli söz deyil. Bəli, məhz 26 ildən çoxdur ki, onları şübhəli maliyyə mənbəyi ilə saxlayanlar indi əvəzini tələb edirlər. Sponsorlarının sifarişi ilə oynamağa məcbur edilən kilim arası rəqqaslar isə aldıqları pulu ya qaytarmalı, ya da öz girov vəziyyətlərinin tələbi altında hansısa anti-vətən, anti-dövlət addımlar atmalıdırlar ki, sponsorları razı salsınlar. Əlbəttə, ləyaqətli olardı ki, məsələn, tutaq ki, Əli Kərimli nə vaxtsa İran İslam Respublikasından qayıdan Qənimət Zahidin etdiyini eləsin. Bir mətbuat konfransa keçirərək desin ki, filan fond və ya filan ağa, filan bəy, filan mister, tavariş 26 ildə mənə 15-20-25 milyon dollar pul verib, əvəzində əqidəmi, vətəndaşlığımı, elə pasportumu girov götürüb. Mənən öz valideynlərimi, atamı, anamı, balamı, ölənimi, qalanımı satmağı tələb eləyir. Daha bacarmıram, hörməti dövlət. Ay cənablar, ay mənim xalqım, mənə kömək eləyin. Məni və bizi girovluqdan xilas eləyin. Daha belə yaşamaq istəmirəm. Qurban olaram sizə, kömək eləyin. Onlara bu pulu qaytarın, yerimə qaytarın, mənim ləyaqətimi qaytarın. Azərbaycan vətəndaşı olmaq, bu ölkə işləmək istəyirəm. Amma bunu etməyə Əli Kərimli və Həndəvərinin heç nəyi, heç kimi və heç yeri çatmır. Onun təbliğatçıları da bədbəxtdir. Məsələn, şəhid Osman Mirzəyevə yəqin artıq o dünyada vertolyot Osman deyirlər. Amma qətiyyən ona görə yox ki, Osman Mirzəyev 1991-ci il noyabrın 20-sində vertolyot qəzasında həlak olub. Yox, ona bu ayamanı onun qızı Sevinç qazandırıb. Osman Mirzəyev yəqin o dünyada fırfır fırlanır. Salamat qalın.